baş sponsor Final Çayı. Sabahınız xeyir, əziz azad azərbaycanlılar. Xoş görüşdük yenidən. Xəbərin olsundasınız və səhərin ən maraqlı kanalındasınız. Kanal dəyişmişsiniz. Sizə çoxlu sürprizlərimiz, çoxlu yeni xəbərlərimiz var və çox maraqlı bir mövzu ilə gəlmişik qarşınıza. Mövzumuzu az sonra elan eləyəcəyik, amma çox doğrudan da yeni xəbərlərimiz var və bunların içində hava haqqında məlumat var və hava haqqında daha bir yeni məlumatımız var. Çünki hava haqqında gündəlik məlumat yeni sayılmaya bilər. Alimlərin hava ilə bağlı, istilərlə bağlı yeni proqnozları var. Bütün bunları az sonra sizə çatdıracağıq. Sabahınız xeyir. Bəli dostlar, və deyilənə görə elə Sərdarın sözünə qüvvət, güya bu yay üçün rekord istilik gözlənilir. Nə dərəcədə doğru proqnozdur bilmirik, amma ən azı Kaliforniya Universitetinin iqlimşünasları qarşıdan gələn yayın temperatur və rütubət rekordlarını qıra biləcəyini proqnozlaşdırırlar. Yaşayarıq, görərik necə deyirlər və artıq heç kimə sir deyil ki, dünyada bir istiləşmə gedir və deyirlər ki, bunun da əsas səbəbi elə istixana effekti və yaxud parnik effektidir ki, kifayət qədər atmosferə zərərli maddələr yüksəlir və bu daha çox belə avtomobillərdən çıxan o karbon qazlarıdır ki, bu da öz nəticəsində insanların səhhətinə də pis təsir göstərir və bəziləri də deyir ki, niyə bu qədər xərçəng xəstələrinin sayı durmadan artır? Hətta bizim yer üzərində cənnət hesab etdiyimiz Norveçdə belə kifayət qədər xərçəng xəstələri var. Halbuki onlar sən əgər bilsən, nə dərəcədə ekologiyaya vasvası dərəcəsində yanaşan bir cəmiyyətdir. Bir hadisəni diqqətinizə çatdırım, deməli, bu barədə yazılmışdı. Bir ağacı görürlər ki, təhlükə yaradır. Küçədə keçənlər üçün təhlükə yaradır. Bu ağacı kəsmək lazımdır, budamaq lazımdır. Deməli, onlar bir iclas keçirdirlər, bələdiyyə səviyyəsində ağacın yaşını təyin edirlər. Ağacın yaşı əgər 20 yaşa qədərdirsə, onun kəsilməsi, budanması qanunla icazə verilir. Yox, əgər 20 yaşdan daha çox yaşı varsa ağacın, söhbət Norveçdən gedir, dostlar, Azərbaycandan getmir. Azərbaycanda təəssüflər olsun ki, nə ağacın yaşına baxırlar, nə başına baxırlar. Bəli, əgər orada obyekt tikilməlidirsə, bir gecənin içində ağacları məhv edirlər, yuxa çıxır, elə yeri gəlmişkən dünən ilə. Sujetimiz dünənidir, sırağa günüdür. Dünənidir. Ağaclar nə vəziyyətdədir, onları nə kəsmirlər, nə budamırlar. İpliyiblər, qardaşlar, dünyada analoqu olmayan bir hadisədir ki, ağaclar quruyublar, təhlükə törədə bilərlər, kiminsə başına, kiminsə avtomobilinə xəsarət yetirə bilərlər. Amma onu sadəcə iplə bağlayıblar ki... Belə həz dostlar, çox maraqlı. Biz sən Norveçdən danışırıq, dünyada baş verən iqlim dəyişikliyindən danışırıq, yeri gəlmişkən COP29 Azərbaycanda keçiriləcək və mən düşünürəm ki, bu sonunda mütləq şəkildə az da olsa bizim cəmiyyətin düşüncəsində, bizim cəmiyyətin şuurunda bir rol oynayacaq. Çünki bu kimi tədbirlər keçirdikcə, ortada müəyyən təşviqat işləri aparıldıqca, ən azından insan hər şeyi hər gün görəndə az da olsa ondan nəsə götürməyə çalışır. Bəli, üzr istəyirəm, bir də bizim təbiətə münasibətimizdə bu biz neqativ məqamlar ki, deyirik, onun səbəbi bəlkə də insan çox sağlam olanda bəzən sağlamlığın qeydinə qalmış, çünki bilmirdi sağlam olmayanda insan nə qədər ağrı çəkir. Eləcə də bizim təbiətimiz çox güclüdür və buna görə biz hələ ki, yəni o qədər meşə, dağ, bulaq görmüşük ki, sanki elə düşdürürük ki, əzəldən belə olub və əbədiyən də belə olacaq. Ona görə ola bilsin ki, çox da qədrini bilmirik ağacların, bulaqların, amma doğrudan da aslında. Mənə elə gəlir ki, bu mənim şəxsi düşüncəmdir, bu mənim şəxsi fikrimdir, səhv də edə bilərəm, düz də edə bilərəm, səhv deyirəmsə, zəhmət olmasa yazın, deyin ki, Kübra səhv fikir söylürsən. Xeyr, bizim düşüncəmiz ona görə belədir ki, biz çox egoistik, biz özümüzdən başqa heç kimi düşünmürük, heç nəyi düşünmürük və heç nəyin fərqinə varmırıq. 6 ay ərzində efirdəyik, dəfələrlə bir çağırış etmişik ki, əziz doğma insanlar, sudan qənaətlə istifadə edin. Çünki su elə bir Allahın verdiyi bizə bir hədiyədir ki, gecə-tezi biz bunu qurudacaq. Çünki əhali durmadan artır, istəyir dünyada, istəyir Azərbaycanda. Suyu da, bizdə texniki su yoxdur. Avtomobil yumağa, xalça yumağa, yorğan döşək yumağa. Mən hərdən küçələrdə görürəm, ürəyim ağrıyır. Xalçaları bu belə, su bilsən necə axır? Yəni, o xalçaya xərclənən su xalçadan bahadır. Hər mənada bahadır. 2040-da olacaq amma, texniki su da olacaq.
Bax belə, məsələ budur dostlar. Deməli, mövzunu elan edirəm. Çünki çox maraqlı mövzumuz var və mən əminəm ki, hər biriniz bu mövzuda çox gecə, çox gecə nə idi? Gecə sual. Çünki bir məsələ var deyəcəm. Çox maraqlı bir müzakirəmiz olacaq və özünüzü hazır saxlayın. Mövzunu elan edən kimi bilirəm ki, xeyli sayda mesajlar yazacaqsınız. Amma bu an üçün bizim yaxın dostumuz və baş sponsorumuz var. Final haqqında danışmaq istəyirəm. 30 ildir ki, həyatımızda olan final çay öz keyfiyyətini qorumaqla bir klassikaya çevrilmiş və ölkəmizin bütün bölgələrində sevilərək içilməkdədir. İllərdir dəyişməyən keyfiyyət və dadı ilə final çay doğrudan da klassik olmağa layiqdir. İllər ötsə də insanlar və məkanlar dəyişsə də final çay ilk günkü keyfiyyətini, orijinallığını, ləzzətini və təbiiliyini qoruya bilib süfrələrə dad qatan. Özəl günlərimizdə söhbətlərimizə sirdaş olan və ölkəmizin bütün bölgələrində sevilərək içilən final çay öz doğum bergamot ətri və dadı ilə çay sevərlərə fərqli hisslər yaşadan yeni ultra Earl Grey çeşidini təqdim edir. Təbii bergamot ətri çaya xüsusi qeyri-adi xoş ətir və dad verməklə yanaşı nostaljanlar yaşadır final çay. O bir klassikadır. Hər birinizə, bax bu, nahar süfrəsi və yaxud səhər yeməyi süfrəsində nuş olsun deyirəm, əhvalınız yüksək olsun, evdən çıxanların Allah yolunu açıq eləsin, hansı işin dalınca gedirsinizsə, o işdən xeyir tapasız deyirəm və yola çıxırsınızsa, mütləq şəkildə avtomobillə və yaxud ictimai nəqliyyatdan istifadə edəcəksiniz və deyin görək, maşını kişilər yaxşı sürür, yoxsa qadınlar? Yəni, kişilər yolda daha çox təhlükəli manevrlər edir və digər hərəkət iştirakçıların həyatını təhlükəyə atır. Yoxsa qadınlar? Yazın müzakirə edək və heç də təsadüfü deyil ki, bu mövzuya müraciət etmişik. Bəzən olur ki, mən bunu görmüşəm, nə qədər həmrəhlikdən, qadın həmrəhliyindən uzaq olsa da bunu demək lazımdır. Gözəl, səliqəli, yol qaydalarına gözəl riayət edən qadın sürücülərimiz var. Mütləqdir, biz bunu danmırıq. Amma yolda hərəkət etdiyimiz zaman biz qəribə qadınları görürük sükan arxasında. Qəribə kişiləri də görürük, düzdür. Amma qəribə qadınlara da rast gəlirik və maraqlıdır ki, o qadınlar hansı məntiqlə bax, o avtomobilinin sükanın arxasında otururlar və özlərinin ümumiyyətlə hesabat verirlərmi ki, mən doğru düzgün hərəkət edəcəm və ilk növbədə deyirəm, özümü təhlükəyə atmayacam. O ki, qaldı digər hərəkət iştirakçılarını. Bəzi cavan sürücülərimiz var, gənc sürücülərimiz var ki, onların yolda törətdikləri ayrıca bir kamikadzilikdir. Çünki məntiqə uymur, çünki bizim beynimiz, bizim psixologiyamız, bizim ruhumuzun bir məqsədi var. Nə olursa olsun, biz sağ qalmalıyıq. Amma o gənclərin, gənc oğlanlardan gedir söhbət, o driftləri eləməkləri, o belə, nə deyirlər ona? İlan kimi avtomobillərin arasında şütməkləri adamda bir sual yaradır ki, ay bala, sən niyə canından belə bezmisən? Daha hansı maraqlı nümunələr var? Yazın, göndərin və əsas məsələ də budur. Qadınlar səliqəli sürür avtomobili, yoxsa kişilər və yeri gəlmişkən, Azərbaycanda qadın sürücülərin sayı durmadan artır. Bu gözəl bir şeydir. Dəstəklənən bir şeydir. Sadəcə onu deyim ki, Səudiyyə Ərəbistanı sadəcə bir neçə il bundan əvvəl qadınlara avtomobil idarə etmək hüququ vermişdi. Yəni, bu da vacib bir şeydir. Bilirsiniz, biz sadəcə üstdən keçirik məsələn, Sərdar. Deyirik ki, qadındır, kişi də sürür. Amma bir qədər kənara baxanda görürsən ki, bizim ölkəmizdə, bizim cəmiyyətimizdə nə qədər tolerantlıq var. Baxmayaraq ki, müsəlman ölkəsidir, baxmayaraq ki, İslamın qaydalarını həyata keçirən bir ölkədir. Orucumuzu da tuturuq, namazımızı da qılırıq. Amma qadınlara bu cəmiyyətdə kifayət qədər azadlıqlar və hüquqlar verilib ki, qadınlar neçə illərdir? Bir əsrdən artıq da artıq. Avtomobil sürürlər. Yəni, zarafat deyil. Qadına əsas hüquqların verilməsinə, həm də şərqdə ilk dövlətdir biz, müsəlman şərqində qadına seçilmək hüququ verilmək. Yeri gəlmişkən, əgər səhv etmirəmsə, bunu bir araşdırarıq veriliş boyunca, elə neftaşlarında da
sürücülər arasında qadınlar olub. Təsəvvür eləyin. Əziz dostlar, bəli, çox maraqlı mövzumuz var və qadın-kişi bərabərsizliyindən söhbət gedmir burada. Gender fərqindən söhbət gedmir. Sadəcə Azərbaycandakı reallığı diqqətinizə çatdırmaq istəyirik və həmin diqqəti də sizdən gözləyirik. Görək, qarşılaşdığınız situasiyalarda qadınlar daha təhlükəsiz avtomobil idarə edir, yoxsa kişilər? Və yaxud da qadınlar yaxşı avtomobil sürür, yoxsa kişilər? Bunlar məncə ayrı-ayrı suallardır əslində. Çünki təhlükəsizliyə gəlincə, mən əminəm ki, kişilər daha çox bilərəkdən təhlükə yaradırlar. Məsələn, yol gedirsən, qabağındakı avtomobillə aranda cəmi maksimum 10 metr məsafə var, hətta 5 metr məsafə var. Həmən ora bir Prius tapılır, gəlib girir, özü necə orada yerləşir, özü də. Anında girir. Hərdən baxıram sən 5 metr isə 1 metr görürəm. Orada gəlir, girir. Deyirəm, o 1 metrə necə yerləşdim avtomobil. Bu əslində yaxşı sürə bilməkdir. Yəni bacarmaqdır ora girmək, amma təhlükəli sürməkdir və xarakter məsələsidir həm də. Düzgün deyil. Bəli, burada bir fərq var, mən istəyirəm bu fərqi də nəzərə alıb tamaşaçılarımız bizə yazanda mesajlarını daha dolğun göndərsinlər. Yəni, təhlükəni bilərəkdən törətmək ayrıdır. Bir də var, yaxşı avtomobil sürə bilmək. Bunlar fərqli anlayışlardır və sizdən bu fərqli anlayışları fərqli-fərqli münasibətlərdə gözləyirik, əziz dostlar. Mən sizə hava haqqında məlumatı verim və siz də artıq start verin bizə mesajlarınızı göndərməkdə. Sinoptiklər nə deyir? Deyirlər ki, demək, Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Şimal-qərb küləyi gündüz mülayim cənub-şərq küləyi ilə əvəz olunacaq. Rayonlarda, daha doğrusu Bakıda havanın temperaturu gecə 14-17 dərəcə isti, gündüz isə 24-29 dərəcə isti olacaq. Əziz dostlar, bu Bakı üçün mən bugünə qədər verdiyim xəbərlər arasında ən yüksək temperaturdur, 29 dərəcə. Növbəti keçək demək rayonlarımıza. Rayonlarda havanın əsasən yağmursuz keçəcəyi, lakin gündüz bəzi dağlıq ərazilərdə qısa müddətli yağıntı olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalları var və gecə və səhər saatlarında bəzi yerlərdə üstəri zəif duman da olacaq. Bu azmış kimi, yəni dolu yaxır, şimşək çaxır, bir də üstündən duman var. Mülayim şərq küləyi əsəcək. Ümid edirik ki, həmin mülayim küləyi də dumanı götürər, aparar, problemləri bizdən uzaq edər. Havanın temperaturuna gəlincə rayonlarda gecə 13-17 dərəcə isti, gündüz isə 25-30 dərəcə isti gözlənilir, amma dağlarda gecə 5-10 dərəcə isti, gündüz isə 13-18 dərəcə isti olacaq. Biz ötən gündə dolu xəbər vermişdik ki, rayonlara dolu düşəcək və dolu üzünü çatdırdı. Dolu üzünü çatdırdı və təşəkkür edirik bizi izləyən doğma insanlara ki, bax, dolunun şəklini də çəkib göndəriblər. Bir foto da var, icazənizlə onu da təqdim edim dostlar. Bəli, yəni, buradan görəcəksiniz ki, dolu nə boydadır. Yəni, əlin içində daha rahat biz onun miqyasını müəyyən edə bilirik. Bəli, ilk foto bizə o 4 dolunun şəkili gəlmişdi. Xaçmaz kəndindən, Oğuz rayonunun və Çinari xanım göndərir bu fotonu bizə. İkinci fotomuz isə Oğuz rayonunun Filfilli kəndində yağan doludur. Təxminən eyni ölçüdədir və hər iki dolu da eyni rayonundandır. Yəqin ki, eyni mənşəli dolular. Təşəkkür edirik ki, bax, elə operativ, bax, bunu deyirəm ki, həqiqətən də bizim izləyici demirəm, tamaşaçı da deyirəm. Doğma insanımız, dostumuz, bizim də bərabər xəbər verirsiniz efirə. Xəbər verirsiniz, bax, sizin də birlikdə də xəbərləri bölüşürük. Bəzi dostlar elə bu dolunun ardınca həmən daha bir xəbər verəcək. Birbaşa dolunla bağlı deyil, amma havanla bağlıdır. Gün gələcək biz o dolulara həsrət qalacaq, o sərinliyə həsrət qalacaq. Çünki Milli Metrologiya Xidməti və Xəstəliklərə Nəzarət və Qarşısının Alınması Mərkəzindən olan amerikalı alimlər təhlükəli istilər barədə məlumat vermək üçün yeni rəng şikalası təqdim ediblər. Son dərəcə yüksək temperaturu göstərən 5-ci rəng bənövşəyidir. Demək, bundan əvvəl ağ, sarı, narıncı və qırmızı xəbərdarlıq səviyyələri mövcud olub. Ağ rəng sağlamlıq riskinin olmadığını, qırmızı isə hər kəs üçün ciddi risk göstərir. Bənövşəyi səviyyə isə təkcə sağlamlıq üçün deyil, həm də insan həyatı üçün təhlükə uyğundur. Mütəxəssislər deyirlər ki, 5 istilik kateqoriyası ciddi elmi faktora əsaslanır. Alimlər vurguluyublar ki, bənövşəyi isti siqnalı səviyyəsi çox yaxın gələcədə təəssüf ki, elan oluna bilər. Çünki isti dalğaları hər il daha da güclənir və biz də bunu öz orqanizmimizdə doğrudan da elə Azərbaycanda da hiss edirik. Həmin istilər ildən ilə artmaqdadır. Və yeri gəlmişkən, ən azı 10 il, 15 il əvvəl müqayisə edəndə Azərbaycanda kifayət qədər qış soyuq keçirdi. Sərt deməzdim, amma soyuq keçirdi. Amma son bir neçə ilin qışına nəzər yetirəndə epizodik olaraq qar yağırdı 1-2 gün. Onları çıxmaq şərti ilə demək olar ki, yəqin ki, xanımlar mənim sözümü təsdiqləyər, biz artıq uzun boğaz çəkmələr geyinmirik.
aşağı-yuxarı idman ayaqqabıları ilə və yaxud daha bir balaca boğazı olan çəkmələrlə qışı yola veririk. Amma yadımıza salsaq ki, bir neçə il əvvəl necə Bakıya qar yağırdı, necə soyuq olurdu, yollar buz bağlayırdı və s. Yəni, temperaturun nə qədər artdığının şahidi oluruq özümüz. Yəni, artıq bizə şkala da lazım deyil. Bir xəbərimiz də var, elə iqlimlə bağlı, hava ilə bağlı. Sahara səhrasında gələn toz Yunanistanı tamamilə bürüyüb. Kimin ağlına gələrdi ki, belə bir hadisə baş verə bilər? Yəni, bax belə. Yunanistan özü də bu dənizə yaxın, onun havası, iqlimi tamam fərqlidir. Amma indi də biz demək olar ki, orada bir Ərəbistan səhrası görürük. O səhralardan bu vaxta qədər imigrantlar gəlirdi Yunanistana uzun illər və gəlirdilər, bəzən də dənizdə batırdılar, bəzən də deyirdilər, hətta qəsdən batırılırlar. İndi isə metoz gəlir. Üzbəüz gələn maşınlar da əlini işığı vırır. Yol zülmət, qaranlıq. Allah rəğəsin, yoldan bir insan qarşıda təhlükə. Bakı Ələt yolunda gecə saat 1-dən sonra işıqlar niyə söndürülür? Son günlər avtomobillərin yandığının şahidi oluruq. Buna səbəb nədir? Araşdırmışıq. Mağazalarda satılan süni kürülərin istifadəsi təhlükəlidirmi? Qazaların çoxunu hamısını eləyən bəylərdir. Orada qadınlara rast gəlmirik. Ümumiyyətlə, bütün qəzaların səbəbi tələskənliyidir, diqqət pozulmur və s. Xanımlar çox emosionaldır, bir təhlükə görən kimi itirə bilərlər, amma kişi xeylağı bu sahədə bir az yığcamdır. Bəs sizcə, maşını kişilər daha təhlükəsiz sürür, yoxsa qadınlar? Maraqlıdır, yazın. Amma bir məsələ var ki, təbii ki, hər qadına şamil etmirik, bunu bir daha deyirəm. Yüksək səviyyəli avtomobili idarə edən xanımlar da var, daha zəifi də var, amma qadınların əksəriyyətində parkovka ilə bağlı, parkinq ilə bağlı problem var və mən dəfələrlə görmüşəm ki, qadınlar avtomobillərindən düşürlər, açarı uzadırlar həmin o parkinqdə fəaliyyət göstərən kiməsə və yaxud xayiş edirlər ki, bir dənə maşını zəhmət olmasa parkinq elə. Bunu da görürük. Görürsən, bunun səbəbi nədir? Niyə qadınlarda parkinq ilə bağlı ilk dövrlərdə, sürücü kimi təcrübə keçdiyi dövrdə alınmır, onu da biləcəyik. Amma təcrübəsi çox böyük olan bir İtaliya futbolundan xəbər veririk. İtaliya kubokunun yarım final cavab maçında Lazio Juventus-u bugün. Yeri gəlmişkən qadın-kişi məsələsindən danışırıqsa, bir çox insanlar da qadınların futbol şərhindən və futbol xəbərləri oxumasından narazıdır. Deyirlər, heç də bizə yaxın deyil, qulaqlarımıza yatdı. Xəbərdə də oxuyuruq. Xəbərdə də oxuyuruq. Mən oxuyanda səsi alın. Ancaq görüntüyə baxın. Sərdar danışanda yenə səs verərsiniz. İngiltərə Premier Liqasından xəbərimiz, əziz dostlar, və burada bir gözlənilməz hesab qeydə alınıb. İndi onu sizə diqqətə çatdıracam. 29-cu tur çərçivəsində mənə həmişə elə maraqlı olub ki, bu futbol yarışmalarında stadionun kənarında o reklam plakatları yerləşdirib. Plakat deyə indi artıq elektron versiyadadır, tez-tez o reklam ekranları dəyişir. Görürsən, onun bir dəqiqəsi neçədir? Baxır stadiona, həqiqətən də, dayanmadan, bax, mən futbola baxmıram, bax, kənarda bax, dəyişir, reklamlar dəyişir, cürbəcür brendlər gəlir, gedir, dayanmadan, özdə işıq effekti ilə eləyirlər ki, diqqəti özünə cəlb eləsin ki, daha çox izləyici onu görsün. Həm də ikinci planda gedən reklamlar deyirlər, birbaşa şuraltıya xitab edirlər. Bax, məsələn, bu şirkətin, axı, reklama ehtiyacı yoxdur, amma verir. Bu şəhər dünyada tanınır, yəni. Amma deməli ki, nəsə var ki, dostlar, bir daha deyirik, reklamın gücü çox böyükdür. Hələ bir televiziyada əgər bu reklam olunursa, nəzərə alın ki, neçə milyon ona baxır və o verilişin içində neçə milyon insanın neçə yüz mini sizin məhsulunuz haqqında məlumat əldə edir. Bax, adicə, bax, buna baxdım, beynimdə o fikirlər keçdi ki, həqiqətən də reklam gör nə boyda qüvvədir. Əziz dostlar, Maşın demək, avtoyuma yerində, avtoyuma məntəqəsində nələr görə bilərik? Maşın görə bilərik, ən belə deyək, qeyri-adi, böyük maşın görə bilərik, amma fil görə bilərikmi? Məncə bu inandırıcı deyil, amma olub. Rusiyanın Vladqafqaz şəhərinin sakinləri avtoyuma məntəqəsində maraqlı mənzərəyə şahid olublar. Məntəqəyə gələn sakinlər avtoyumanı su parkına çevirən fil ailəsi ilə qarşılaşıblar. Bəs bu fil ailəsi haradan gəlib Rusiyaya, onu diqqətə çatdırıram. Şimali Asiyitanın paytaxtına fil sirki gəlib və rəhbərli əsas artistləri 37 yaşlı ana fili və onun qızı olan 16 yaşlı fili çimizdirməli olublar. Belə bir qeyri-standart müraciətə isə yalnız bir avtoyuma məntəqəsində
kişiler razılaşıblar. Artistler səliqeyle suyun altına giriblər və su prosedurları zamanı özlərini sakit aparıblar. Həmçinin məzəli və gülməli hərəkətləriyle bu mənzərəni izleyenlere hoş anlar bəxş ediblər. Və doğrudan da mən uşaqlıqdan insanlara ən belə deyə, maraqlı görünən heyvanlardan biri də fildir. Filin də suyu çox sevdiğini bilirik, xüsusən də xortumu ilə o suyu fışqırtması da doğrudan da belə deməli, deyə, qeyri-adi bir görüntüdür. Dünyanın inkişaf etmiş ölkələrində dostlar, yəni cəmiyyət şuuru, düşüncəsi, münasibəti inkişaf etmiş ölkələrdə artıq sirklərdə heyvanların əziyyətinə son qoyublar. Bu nə deməkdir? Sirklərdə artıq ancaq və ancaq insan əməyindən istifadə olunur. Yəni, bir daha deyirəm, inkişaf etmiş ölkələrdə. Çünki o insanlar düşünür ki, bu heyvanların yeri, bax o sirkin manyajı deyil, onun yanında əlində qırmancla, yaxud hər hansı bir alətlə duran insan olmalı deyil, onu əhliləşdirən adam olmalı deyil, heyvanların yeri qoruqlardır. Ən pis halda zooparkda açıq havadadır və o insanların alqışına görə orada müəyyən əziyyət çəkməlidir. Heyvanların sirklərdə əziyyətləri ilə bağlı xeyli sayda sənədli filmlər var, heyvan hüquqlarını müdafiə edən cəmiyyətlər var ki, yenə deyirəm, dünyanın inkişaf etmiş ölkələrində sirklərdə heyvanların çıxışı qadağandır. Ümid edirəm ki, qısa zaman ərzində bu qadağa bütün dünyada öz əksini tapacaq. Həqiqətən də heyvanlardan belə istifadə etmək olmaz və onları incitmək olmaz. Qayıdırıq Bakıya və sizə belə bir sualımız var, əziz tamaşaçılarımız. Sizcə qadınlar daha yaxşı maşın sürür və yaxud da qadınlar daha təhlükəsiz maşın sürür, yoxsa kişilər sual vermişik, cavablarınızı gözləyirəm və artıq bir xeyli cavab almışıq, başlayıram onları oxumağa. Daimi tamaşaçımız Qubadan Həcər xanım yazır bizə. Həcər xanım, sabahınız xeyir. O deyir ki, qadınlar təhlükəsiz sürürlər, çünki yeni öyrəndiklərinə görə çəkinirlər, biraz ehtiyatlı sürürlər. Bu da maraqlı yanaşma yeri gəlmişkən. Qadınlar yeni öyrənmə məsələsi. Çünki o qadından qadına fərqli ola bilər. Gününüz xeyirli keçsin deyir tamaşaçımız 96-95 nömrəsindən. Mən belə baxıram ki, kişilər daha yaxşı sürür. Xanımlar da var yaxşı sürən, amma ümumilikdə götürsək deyir, mən kişiləri önə çəkərəm. Arif Zamanoğlu'nu yazan təşəkkür edir Arif bəyə. Növbəti mesaj da gəlib 68-47 nömrəsindən. Məncə qadınlar daha təhlükəsiz sürürlər. Çünki qadınlar o qədər səliqəlidir ki, maşınlarına xəsarət deyəcəyindən ehtiyat edərək səliqəli sürürlər. Məmmədşah Ömər Qəbələnin Bəndam qəsəbəsindən göndərib bu mesajı bizə, salamlayır Qəbələnin. Amma statistika başqa söz deyir. Deyir ki, qadın sürücülər kişilərə nisbətdən 6-10 dəfə daha çox qəza törədirlər və yaxud qəzaya düşürlər. Bu statistika da maraqlı, çünki Azərbaycanda bu statistikanı çıxarsaq, gərək neçə nəfər qadın var ölkədə, nə qədər qadın sürücü var, əvvəl o faizi dəqiqləşdirək və kişilərin faizini dəqiqləşdirək, sonra həmin faizin içindən əsas faizi çıxaraq, yoxsa çıxarsaq, bax, belə bir, çox bu görünəcək. Ümumi bir statistikada Azərbaycana aid deyil, yəni mən yenə deyirəm, inkişaf etmiş ölkələrdən götürdüyüm statistikalardır. Bir də Azərbaycanda ən geniş yayılan bir ifadə var, tez-tez, bəlkə də gündə bir dəfə hər biriniz bunu eşidirsiniz. İki tərəfi də deyəcəm. Mən həmişə obyektiv çalışıram, məsələyə yanaşım. Deyir, sənə prava alıb verənin ifadə belədir. Niyə belədir? Bilmirəm. Adətən kişilər bunu qadınlara ifadə edirlər. Və ikinci bir məsələ də ondan ibarətdir ki, əgər kişi sürücülər, yenə deyirəm, bu nisbət məsələsidir. Hamıya şamil olunmur. Qadın sürücü görən kimi başlayırlar onu sıxmağa. Şahid olmuşam. Demək ki, olmamışam. Baxdığını şahid olmuşam, belə zilləndiyini şahid olmuşam, narahat etdiyini şahid olmuşam. Sıxırlar, görürlər ki, xamdır, təzə oturub sükan arxasına. Bundan istifadə edərək başlayırlar yolda, sanki mən səndən daha yaxşıyam. O impulsu ötürürlər ki, sən nə sənin, qadınsan da, get boz başı pişir. Bütün hallarda bizim istədiyimiz odur ki, hər kəsin hüququna və azadlıqlarına hörmətlə yanaşılsın və istədiyimiz odur, əgər doğru, düzgün yol hərəkət qaydalarını bilirsinizsə, gözəl təcrübəniz varsa, buyurun siz də avtomobildən istifadə edin, cinsindən, dinindən, imanından, milliyyətindən asılı olmayaraq. Bəli, biz bu fərqi qoymuruq, biz sadəcə reallığı soruşuruq sizdən, gördüklərinizdən önə çıxaraq bizə mesaj yazın, deyin görək Azərbaycanda vəziyyət necədir. Belə bir deyim də var ki, burada işitmirsənsə, deyirlər maşını satanda ki, qadın sürüb bu maşını. Amma sonradan bildirək, sən demə elə maşın dağıdan qadın olurmuş adətin Azərbaycanda. Daha çox xəbərsiz qalır, yağın dəyişmir, nə bilim təkərin dəyişmir, sonunda satanda görsən ki, maşını təmiz sıradan çıxır. Kişilər müsibətdə axı, sürür, birdən deyir ki,
səs eşidirsən? Aha. Deyirəm, nə səs? Adam öz-özündə şübhələnir, deyir, görəsən nəsə. Yox, eşidirsən, orada nəsə belə bir dənə tıq-tıq eləyir. Bəli, bəli. Deyirəm, yox, eşitmirəm. Deyir, sən eşitməzsən. Aparırız da, məlum olur ki, hə, sən demə orada bir problem var. Kişilər, bax, maşının səsini eşidirlər, qadının səsini eşitmirlər. Qadın hay-həşir salanda ki, filan məsələni həll eləmək lazımdır. Deyir, eləyərik. Amma avtomobilimdə tıq səsi gəlir. Onu eşidir. Bəli, bir tamaşaçımız xahiş edib bizdən bir xəbər göndərib. Biz istəyəm onu səsləndirmə elan kimi efirdən. Bəlkə köməyimiz dəydi. Tamaşaçımız deyir, dünən günorta Bakıdan Neftçalaya gələn Ford markalı sərnişin maşınından oğlumun çantası götürülüb. İçində vacib sənədlər var. Xahiş edirik, sənədlərə göstərilən ünvana göndərsinlər. Hörmətlə, Xambala Əzimov. Göstərilən ünvan yoxdur. Burada ya Neftçala qeyd olunub. Yaxşı olardı ki, siz həmin sənədlərin yəsin adında qeyd edərdiniz. Tapan adam varsa bilsin söhbət kimdən gedibsə, əgər həmin Fordda görən olubsa, Neftçaladandır, Əzimov Xambalıdır adamın adı, övladının sənədləridir. 35-34 nömrəsindən isə qısaca cavab yazıblar bizə, bu isə birbaşa mövzumuzla bağlıdır. Eldar bəy deyir ki, təbii ki, kişilər yaxşı sürür avtomobili. Əziz dostlar, siz də bizə mesajlarınızı göndərin, görək qadınlar yoxsa kişilər daha yaxşı maşını sürür Azərbaycanda. Bununla bağlı fikirlərinizi alaq. Sabahınız bir daha xeyir olsun, saat 8-dir Bakı vaxtı ilə. Heç kimə sirr deyil ki, dünən Azərbaycanın ictimai həyatında, siyasi həyatında, tarixində xeyli maraqlı hadisələr yaşandı və indi bir-bir hər birini təqdim edəcək, biləcəksiniz ki, biz nələri nəzərdə tuturuq. Deməli, bugün biz bəzi ölkələrdən Azərbaycana qarşı əsassız hücumları görürük. Biz cavab tədbirləri görürük. Bu barədə Azərbaycan Prezidenti İlham Əliyev aprelin 23-də AD Universitetində keçirilən COP29 və Azərbaycan üçün yaşıl baxış mövzusunda beynəlxalq forumunda bildirib. Həmin ölkələrin əslində Azərbaycana qarşı soyuq müharibəyə başladıqlarını vurğulayan dövlətimizin başçısı bildirib ki, biz tam eyni tədbirləri görürük və qırmızı xətləri keçmirik. Və hər zaman olduğu kimi, cənab prezident təmkinini pozmadan ortaya hər zaman müəyyən və ciddi addımlar ataraq fikrini bildirir və mesajlar göndərirdir. Biz hər zaman olduğu kimi öz işimizi, siyasətimizi davam edirik və çox gözəl bilirik ki, hansı ölkələrin bizə münasibəti necədir. Bəli, və məsələ bu kəz dostlar, könül istərdi, biz hamımız arzuluyuruz ki, Qafqazda sülh olsun və sülh olması üçün bizim təkcə sülhsevər olmağımız bəs eləmir, gərək qarşı tərəfdə sülhsevər olsun, bir anlıq bu barədə düşünməyi bacarsın. Amma təəssüf ki, biz bunun əksini görürük adət hallarda və o həmin hallardan biri də ötən gün keçirilib. Demək, İrəvanda qondarma erməni soyqırımı qurbanlarının xatirəsinə ənənəvi məşəl yürüşü keçirilib. Daşnaksutun partiyası tərəfindən təşkil olunan yürüşdən əvvəl Respublika meydanında miting başlayıb. Mitingdə müxalif siyasi qüvvələrin nümayəndələri, o cümlədən eks-prezident Ermənistanın Respublika Partiyasının sədri Seyir Sarkisyan da iştirak edib. Mitingin sonuna toplaşanlar Türkiyə və Azərbaycan bayraqlarını yandırıblar və yenə də həmin vandallıq davam edir və mən uzun müddət edir Seyir Sarkisyanın adını eşitmirdim. Sanki doğrudan da bir gözəl bir lövhə yaranır yavaş-yavaş qulaqlarımda. Amma təəssüf ki, yenə də bax, belə bir xoşa gəlməz görüntülər fonunda işdir yadını. Amma burada çox vacib bir siyasi mesaj var mənim dostum. Azərbaycan və Türkiyə bayraqları ayrı-ayrılıqda deyil. Bir-birinə bitişikdir. Hətta bizi sevməyənlər də, bizim düşmənlərimiz də bilir ki, Azərbaycan və Türkiyə dostluğu sarsılmazdır. Azərbaycan və Türkiyə qardaşlığı əbədidir. Yəni, ayrı-ayrıqda da yandıra bilərdilər o bayraqları. Birdir bayraqlar. Hətta, bilirsən, bir dənə gözəl söz var. Deyir, düşmənimiz heç vaxtı icazə vermədi biz öz milli mənsubiyyətimizi unudaq. Hər zaman bizə türk dedi. Bax, bu bayraq da elə şüraltı, təhtiraltı olan bir məqamlardır. Gecə tezi var, dostlar. Bütün düşmənlərin dizi yerə dəyəcək, necə ki, dəyib. Danışacaq. Bu xəbəri də verim, keçid alacaq. Sən o xəbərə keçən anda mən bir daha bu məqama toxunum. Demək, həmişə hər aprelin 24-ü gələndə mən cəbhə xəttində xidmət eləmişəm. Həmin vaxtlarda bir bu adla deməliyəm, qızışma baş verirdi o tərəfdən. Bəli, həmən başlı atışma edirdilər, qəsdən provokasiya yaradırdılar. Düzdə onlar lazım olana cavabları verilirdi. Amma hər il yadıma gəlir ki, aprelin 24-ündə onlar nəsə bir problem yaratmağa çalışırdılar.
Başlarını daşa vururlar, qələt eləyirlər. Keçirik növbəti məsələyə. Deməli, dostlar, Almanya, Azərbaycan və Ermənistanı davamlı, ədalətli sülh üçün səylərini davam etdirməyə çağırır. Güya Almanya bunu deməsəydi, biz səylərimizi dayandıracaqdıq. Bu barədə Almaniyanın Azərbaycandakı səfiri Ralf Horleman X sosial şəbəkəsində yazıb, Azərbaycan və Ermənistan sərhəddində ilk sərhəd nişanı qoyulub, bu sülh yolunda görülən daha bir addımdır. Biz hər iki tərəfi davamlı və ədalətli sülhün bərqərar olmasına davam etməyə çağırırıq, paylaşımda bildirilir. Və dünən məlum tarixi hadisə baş verdi. 30 ildən sonra ilk dəfə Azərbaycanla Ermənistan arasında ilk sərhəd daşı dirəyi qoyuldu və biz bu sərhəd daşı dirəyinə qədər ən azı 30 il yol getdik. Minlərlə, on minlərlə şəhid verdik. 1 milyondan artıq qaçqının əziyyətini verdik. 20% torpaqlarımızın işğalını daha sonra onun geri qaytarılmasını yaşadıq və bu fotonu daha sonra Paşinyan da öz sosial şəbəkəsində paylaşdı, dostlar. Çox maraqlıdır, gözlənilməz bir şeydir ki, Paşinyan öz rəsmi səhifəsində, Facebook sosial şəbəkəsində paylaşdı, dedi, qardaşlar, qurtardı məsələ. Bax, daşı da qoyduq, dirəyi də qoyduq, Azərbaycanla Ermənistan arasında artıq bir delimitasiya işləri aparılır, sərhədlərin müəyyən olunması aparılır və dünən elə Paşinyanın bu xəbərini də vermişdi, elə xəbərin olsun da. Paşinyan dedi ki, biz heç kimlə müharibə aparmaq niyyətimiz yoxdur. Ermənistanın ərazi süverenliyi 29.800 nə qədərdir. Biz bununla yetinirik, bu bizə bəsdir, heç kimlə də işimiz yoxdur. Bu sərhəd daşına gəldikdə isə, dostlar, yenə düşünürəm, çox simvolik bir mənası var. Bəs ermənilərin özləri üçün dırnaqarası yaratdıqları o genosid ki var. Bax, bütün o genosid qazanlarının qapağı, bax, bu daşdır ki, Azərbaycanın daşı, vətənin daşı qoy belə hər zaman bərk olsun, sarsılmaz olsun və həqiqətən də tarixi anları yaşayırıq, dostlar. Bunu unutmaq olmaz. Bəli, əzizlərimiz və məsələ budur ki, Qafqazla bağlı düşüncələr, fikirlər davam edir. Qafqaz daim dünyanın diqqətində olub və çox gözəl bir məkan olaraq həmişə, belə deyək, yuxarıdan, aşağıdan, hər tərəfdən baxmağı və diqqətdə saxlamağa çalışırlar dünya gücləri. Məhz Rusiya qeyd edir ki, qərb ölkələrindən fərqli olaraq Cənubi Qafqazda sabitliyin, təhlükəsizliyin və rifahın təmin edilməsinə çalışırıq. Bu barədə Rusiya Xarici İşlər Nazirliyinin kollegiyasının Cənubi Qafqazda Rusiyanın maraqlarının təşviq edilməsi haqqında mövzusunda keçirilən İclası ilə bağlı mətbuatda açıqlamasında deyilir. Bəyanatda bildirilib ki, kollektiv qərb ölkələri Rusiyanın strateji məğlubiyyətə uğratmaq cəhdləri çərçivəsində Cənubi Qafqazda sabitliyi pozmağa çalışırlar. Sənəddə Azərbaycan, Ermənistan və Rusiya arasında üç tərəfli sazişlər toplusunun tam şəkildə həyata keçirilməsi, o cümlədən Bakı və İrəvan arasında sülh müqaviləsinin razılaşdırılması, regionda nəqliyyat kommunikasiyalarının açılması və Ermənistan-Azərbaycan sərhədinin delimitasiyası üzrə səylərin davam etdirilməsinin zəruriliyi qeyd olunur. Həmçinin bölgənin üzləşdiyi problemlərin ilk növbədə region liderlərin öz səyləri ilə kənar müdaxilələr olmadan həlli naminə 3 üstəyəl 3 regional məsləhətçi platformasının potensialından istifadənin vacibliyinə diqqət çəkilir. Görək nə olacaq, amma bütün hallarda, dünən də bunu dedim, dünən axı efirdən çıxdım, yenə başladım monitorun eləməyə, mənim ən sevdiyim birisi sahə hansıdır? O, erməni yönümlü Rus siyasi ekspertləri, siyasi icmalçılardır, yenə deyirəm, liberallardır, demokratlardır. Sonra ermənilərin özlərinin o şovinist fikir, demək olar ki, bax, mən neçə illərdir, 2020-ci ildən indiyə qədər mütəmadi olaraq iki gündən bir erməni ekspertlərinin, özü onların üç dildə olur. Hər bir kontenti, məzmunu işləyirlər. Rus dilində də işləyirlər, erməni dilində də işləyirlər, ingilis dilində də işləyirlər. Mən indiyə kimi erməni siyasi sahəsindən, icmasından bir adekvat adam görmədim. Bir-iki nəfər, o da bilirsiniz, nə də arada, bərədə, belədə görür ki, vəziyyət lap gərgindir, nəsə bir məntiqli bir söz deyirlər. Amma tam-tamla demək olar ki, 99,9% hamısı şovinistdir bu ermənilərin. Hər biri Azərbaycanı olar-olmaz bütün dünya müsibətlərində günahlandırır və hər zaman da deyirlər ki, bir zaman Osmanlı Türkiyəsi bizə qarşı genosid törətdi, indi də Azərbaycan bizə genosid törədir. Bugün yenə təbii ki, gedib monitoring aparacağım. Dünən monitoringlərdə yenə deyirlər ki, özü belə deyirlər, Cənab Əliyev hər kəsin mat qoydu.
Yəni özləri etiraf edirlər ki, çünki düşünmürdülər ki, vəziyyəti belə idarə etmək olar ki, siyasi addımları belə atmaq olar ki, siyasi iradəni belə tətbiq etmək olar ki, sonda baş verənlər baş verir və o insanlar ki, var idi 2020-də deyirdilər, Rus sülh məramlıları əgər Qarabağa girdilərsə, oradan heç vaxt çıxmayacaqlar. Gördünüz, bir neçə gün bundan əvvəl yola saldıq onları, getdilər. O adamlar ki, vardı, deyirdilər, delimitasiya, demarkasiya işləri bilinmir nə vaxt olacaq. Dünən ilk sərhəd dirəyimizi qoyduq, sərhədimizin daşını qoyduq. Çox vacib məsələlər baş verir. Ona görə də bugün də gedib monitoring eləyəcəm, görüm bu daş qoymadan sonra nə düşünürlər. Deməli, Rusiyada maraqlı bir hadisə baş verib. Buna da xüsusi bir şərhim var. Əvvəl gəlin xəbəri sizə təqdim edim. Rusiyanın İstintaq Komitəsinin əməkdaşları tərəfindən saxlanılan Müdafiə Nazirinin müavini Timur İvanov azı 1 milyon rubl, dostlar, dollar deyil, rubl rüşvət almaqda şübhəli bilinir. Əslində, bizim o bəzi icra hakimləri ki, var idi, onları da dövlət təhlükəsizlik xidməti saxlayanda orada milyonlar dollarla idi və bilirsiniz kimləri nəzərdə tuturam. Burada cəmi 1 milyon rubl, qəki, hansısa qəpiklərdir. Ruslar demişkən, qəki də qəpiki. Qeyd olunur ki, Cinayət Məcəlləsinin ona qarşı irəli sürülən maddəsinə görə məmuru 15 ilədək həbs cəzası gözləyir. Məlumata görə o, xüsusilə böyük miqdarda rüşvət almaqda şübhəli bilinərək saxlanılıb. Xüsusilə böyük məbləğ 1 milyon rubl məbləğindən başlayır. Beləliklə, İvanov 1 milyon rubldan çox rüşvət almaqda şübhəli bilinir. Bu maddə üzrə maksimum 15 ilə qədər həbsi gözlənilir. Bax, belə Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov bildirib ki, İvanovun saxlanılması barədə dövlət başçısı Vladimir Putinə məruza olunub. 1 milyon rubl nədir sən Allah? Nə puldur? Bax, nə puldur? Onlar. Özü 15 il müddətinə həbs eləyiblər. Cəmi 182 min manatı. Nə danışırsınız? Bax, nə pul? Buna görə adam o boyda kişini... Ortaba bir maşının qiyməti. Hə? Ortaba bir avtomobilin qiyməti. Yəqin general olar da ən azından. Yox, əgər müavindirsən, sənin başın daha yaxşı çıxar. Yəqin mən ki, amma belə ehtimal eləyirəm. O rütbələrdən, o paqonlardan anlamıram, amma hər halda vəzifəyə baxanda yəqin ki, generaldır. O boyda kişini gör nəyin üstündə. 15 il həbs elədi. Gəlin bizim icra hakimlərimizə baxına bir. Əziz dostlar, Rusiyadan daha bir xəbərimiz var. Bu dəfə siyasi kriminal xəbər deyil, bu dəfə təbii bir fəlakətlə bağlıdır ki, Rusiyanın bir sıra vilayətləri çayların daşması ilə əlaqədar olaraq hələ də təbii fəlakət nəsarətindədir. Belə ki, Tümen vilayətində vəziyyət mayın 9-una dək gərgin olaraq qalacaq. Suda kəskin artım olmayacaq. Vəziyyətin, daha doğrusu vilayətin qubernatoru Aleksandr Morun sözlərinə görə Korkino kəndində həmçinin Uparov rayonunun Qubina və Staraya kəndlərində təcili təxliyə elan olunub. Amur vilayətində Zeya çayı bir neçə küçə və rayonları basıb. Mazanova rayonunda isə vəziyyət xüsusilə mürəkkəb olaraq qeyd olunur və Arenburqda vəziyyətin nisbətən düzəldi, deyir əziz tamaşaçılarımız. Çünki Ural çayında artıq suyun səviyyəsi kritik səviyyədən aşağı 918 sm-ə düşüb. Artıq bəndlərin sökülməsinə başlanılıb və Kurqanda Tobol çayının suyunun səviyyəsi 966 sm-ə enib. Bəzi ərazilərdə də azalma müşahidə olunur. Ümid edək ki, bu azalma da yavaş-yavaş belə deyək, təbii fəlakətin sonuna gətirib çatdırar Rusiyanı. Nəsə baş verir dünyada, bir daha qeyd edir. İstilər də gəlir deyirlər, amma hələ də daşqınlar. Sərdar, məsələ də odur, bax, haradasa 20 il əvvəl, 30 il əvvəldən, yəqin ki, sən də rast gəlirdin, dövrü mətbuatda mütəmadi olaraq qlobal iqlim dəyişikliyi ilə bağlı Bəli. Alimlər yazırdı, yadına gəlir. Çoxları belə oxurdu, deyirdi, sən Allah, alimlər də yazır. Və üstündən 20 il, 15 il, 30 il keçəndən sonra biz görürük ki, dünən Çində necə daşqınlar, sel baş vermişdi. 127 milyon insan təsəvvür eləyin, ha, Azərbaycanın əhalisindən neçə dəfə çox eləyir? 27-si də var quyruğunda. 127 milyon insan təhlükəyə üz-üzə qalmışdı və Çin hökuməti bütün qüvvəsini səfərbər etmişdi ki, o 127 milyon insanı təxliyə eləsin. Təsəvvür edirsiniz, bu nədir? Elə bir ki, bir dənə ölkəni bir yerdən götürürlər, başqa yerə köçürürlər. Bax, yenə bu sellər Qazaxıstanda, Çində, Rusiyada
Bəli, gör, dayanmadan bu sellər gedib, bu da təbii ki, o demək ki, təbiət o vazinətini itirib. Həm də fikir verirsə, bu il dağlarda adətən sellər olur, biraz da dağ tərəfləri vərdişdi insanlar da təbiət də sellərə. Amma bu il görür, səhralarda, düzənliklərdə daha çox daşqınlar oldu. Yer gəlmişkən, bizim efir redaktorumuz dedi ki, ümumiyyətlə, Dubayda baş verən o sel suları, o süni yağışın nəticəsində meydana çıxmışdı. Belə iddialar da var. Ona görə mən biraz ora bax, şübhənlə yanaşıram. O, həqiqətən bir təbiət hadisəsi idi, yoxsa süni. Sən ora baxdığımı səmalar necədir? Qəribət, məsələn, günəşdə görünür buludun altından, amma dayanmadan yağışar. Mən elə yağış görməmişəm, bəlkə o iqlim üçün xasdır. Dubayda yağış görməmişəm deyə bilmərəm, dostlar. Gərək bir Dubaya gedeyim, görüm yağışı necədir, günəşi necədir, ondan sonra fikir bildirə bilərəm. Türkiyədə çox maraqlı bir hadisə baş verib. Deməli, Türkiyədə müştərisini ölümdən xilas edib bərbə, sonra da rahatca işinə davam edib və bu sosial şəbəkələrdə çox böyük səs-səmirə səbəb olub. Bax, görürsünüz, bərbər görür ki, onun müştərisinin halı pisdir və ona tez və təcili yardım göstərir, tibbi yardım göstərir ki, onun həyatını xilas edir. Bax, görsən, deyir, o an deyir, onun ağzını açdım, nəfəs almasını bərpa etdim və heç bir şey. Ondan sonra da rahatca gedib başlayıb işini görməyə. Bu daha çox epilepsiya xəstələrində müşahidə olunan haldır, tez-tez. Bax, belə qıca olmalar baş verir, ağzın kilitlənməsi baş verir, dilin qatlanması baş verir. Özə yaşlı adamdır, təbii ki, orada belə... Amma epilepsiya olanda deyirlər ki, gərək ağza toxunmayasan. Amma bu halda biz gördük ki, insanın həyatını xilas elədi də. Necə deyirlər? Yenə deyir, işini davam edir. Bax, görsən, yəni davam edir kişinin üzünü qırxmağa və yaxud ülgücləməyə. Anonslara baxırıq, dostlar. Üzbəüz gələn maşınlarda əlini işığı vırır. Yol zülmət, qaranlıq, Allah rəğəsin. Yoldan bir insan qarşıda təhlükə. Bakı Ələt yolunda gecə saat 1-dən sonra işıqlar niyə söndürülür? Son günlər avtomobillərin yandığının şahidi oluruq. Buna səbəb nədir? Araşdırmışıq. Mağazalarda satılan süni kürülərin istifadəsi təhlükəlidirmi? Qəzaların çoxunu hamısını eləyən bəylərdir. Orada qadınlar arası gəlmirik. Ümumiyyətlə, bütün qəzaların səbəbi tələskənliyidir. Diqqət pozulmur. Xanımlar çox emosionaldır. Bir təhlükə görən kimi itirə bilərlər. Amma kişi xeylağı bu sahədə bir az yığcamdır. Bəs sizcə maşını kişilər daha təhlükəsiz sürür, yoxsa qadınlar? Son suala gələn cavablardan bir neçəsini səsləndirəm. Görürsən, nə yazıblar? Vidadi Balakşev yazıb bizə, daimi tamaşaçılarımızdan. Salam deyirik, Vidadi müəllim, necəsiz? O da bizi salamlayır və xeyli haqqımızda xoş sözlər deyib, təşəkkür edirik buna. Biz də sizi çox istəyirik. Oxuyuruq son cümləsini, çünki digər cümlələr mövzumuzdan bağlı deyir, bizə dediyi ürək sözlərdir. Təbii ki, kişilər deyir və xüsusi vurğulayır bunu, Nidada qoyub və ona görə mən heç nə demirəm, müdaxilə eləmirəm. Biz sizin sözünüzün qabağında heç nə deyə bilmərik, Vidadi müəllim. Nə deyirsiniz, düz deyirsiniz. Bəli, demək, tamaşaçımız yazıb bizə 96-95 nömrəsindən, amma bu xarici nömrədir, bizim nömrə deyil. Demək, o deyir ki, hər gün səhər sizin verilişə baxıram, mənim üçün çox maraqlıdır. Kim oxuyubsa, yəni qaydaları kim oxuyubsa. O az qəza törədir, o daha təhlükəsiz maşını sürür. Burada deyir, kişi və qadın bölgüsü yoxdur. Qəza törədənlər də oxumayanlardır. 0724 nömrəsindən gəlib mesajımız, tamaşaçımız deyir bizə ki, həm qadın, həm kişi yaxşı avtomobil sürənlər çoxdur. Amma Azərbaycanda sükan arxasında qadın olarsa, nədənsə sürə bilmir düşüncəsi yaranır. Qadın təhlükəsizliyi üçün asta-asta sürürsə, eh, sürə bilmir deyirlər. Əslində, çox kişi sürücü görürsən ki, qaydaları bilmir və yaxud da bilərəkdən pozur. Baxın, buranı yazımda saxlayaq, doğrudan da bilərəkdən pozurlar, təhlükəli sürürlər, qəzaların da 99% məhz kişilər tərəfindən törədilirdi. Amma o düzdür ya. Bir statistikaya baxaq, xəbərlər gəlir də hər gün Dövlət Yol Polisi tərəfindən, yaxud Daxili İşlər Nazirliyindən xəbərlər gəlir. Burada filan yerdə qəzə oldu, filan yerdə qəzə oldu. Biz daha çox kimin ad soyadını işləyirik? Kişilərin. Azərbaycanda nə qədər qadın var ki, avtomobil sürür? Onu bilmirəm. Bilmirəm, statistikanı bilmirəm. Ona görə də rəqəmlərimiz olsaydı, datamız olsaydı daha... Yəni, deyirsən, bu qədər qadın sürücünün içində heç olmasa, həftədə biri qəza eləsin də, yaxşı, ayda biri qəza eləsin də, çıxmıraq olsa ya. Olur bəzən, yox, çıxır. Mən bir dəfə, məsələn, çox qəribə bir qəza gördüm qadında. Heydəliyev prospektindən kənar yola çıxanda, çox özür istəyirəm, kişilər ortada nədir onun? Bardur deyirdi. Onun
tinindən çıxmışdı. Belə sürətlə təkər qopmuşdu, amma yaxşı qurtarmışdı. Özünə bir şey olmamış. Yaxın vaxtlarda görmüşəm. Olur belə hadisələr. Bilmirik axı. Və məsələ həm də kişiyə baxmır, hamını eyni vəziyyətdə sərxoş edir. Bir dostumuz var, deyir qadınlar sərxoş kişilər kimi sürürlər maşını, oradan gəldi ağlıma. Və tamaşaçımızın öldürəcək sənin dostu bu. Az əvvəl dediyi bir məqam ki var, qadınlar yavaş sürürlər maşını, bu yaxşıdır. Amma elə yollar var ki, orada yavaş sürmək özü də təhlükə yaratmaqdır. Bu məsələ də var. Məsələn, yol sürətli olsa da yavaş sürmək olmaz. Bu da nəzərə alın. Əgər yaxşı sürə bilmirsinizsə hələ ki, həmin yüksək sürətli yollara çıxmayın mümkün qədər. Ən pis halda da sağ zolağından sürün ki, kimin üçün sizə təhlükə yaratmayasınız. Tamaşaçımız deyir ki, 56-37 nömrəsindən maşını kişilər təhlükəli sürür, amma qəzanı qadınlar daha çox törədir. Baxın, bu belə paradoksal məqamları mən sevirəm. Baxın, bu təhlükəsizliklə bacarmaq məsələsini həmişə fərqləndirməyi üstün tuturam və fərqli mesajlar gəldiyi qədər sevinirəm. Mütləq şəkildə şərh verəcək, amma indi elə avtomobillə bağlı bir məsələ var, Sərdar. Yay rejimini avtomobili hazırlamışsan, yoxsa yox? Çünki yay rejimi var, qış rejimi var və səliqəli sürücülər, mən sürücü deyiləm axı, rahat deyə bilərəm bu sözü. Məndən soruşsaz, deyəcəm, mən sürücü deyiləm, avtomobilim yoxdur. Amma səliqəli sürücülər qış rejimi üçün bir ayda hazırlıq görürlər, avtomobillərini hazırlayırlar, yay rejimi üçün də bir başqa. Bu da daha çox havalandırma sistemi ilə bağlıdır. Gəlin sujetə baxaq, şərh verəcək. Avtomobillərinizin sizi yarı yolda qoymaması üçün qış rejiminə olduğu kimi yay rejiminə də uyğunlaşdırmaq lazımdır. Mütəxəssislər bildirir ki, avtomobillər yayda daha tez xarab olur. Bunun səbəbi isə nəqliyyat vasitəsinin qış rejimində idarə olunmasıdır. Qış fəslindən yay fəslinə keçid zamanı sürücülərin diqqət etməli olduqları əsas nüanslardan biri avtomobilin təkərləridir, şinləridir. Qış təkərlərindən istifadə edən sürücülər mütləq şəkildə yay təkərlərinə keçid eləməlidirlər. Çünki qış təkərlərinin materialı nisbətən elastik olur və yumşaq olur. Yay fəsli zamanı isə təkərlərdə genişlənmə baş verir, nazilmə baş verir və zaten elastik olan təkərlər kiçik təzyiqlərə belə məruz qalanda anidən partlaya bilər yüksək sürətlərdə və bu halda qəza qaçılmaz olur. Avtomobillərin yay rejiminə keçidi ilə bağlı vacib olan dəyişikliklərdən biri də soyutma sistemidir. Yağın dəyişdirilməsi isə əksinə o qədər də vacib deyil. Hər gün soyutma sistemində sudan istifadə edən sürücülər bunu antifrizlə əvəz eləməlidirlər, çünki antifrizin qaynama dərəcəsi suyun qaynama dərəcəsindən qat-qat çoxdur. Mütəmadi olaraq yay fəslində antifrizin dərəcəsini nəzarətdə saxlamalıdırlar. Bundan başqa avtomobilin tormoz sisteminin borularını, şlanqlarını daimi olaraq nəzarətdə saxlamalıdırlar. Çünki yay fəsli zamanı istilikdən genişlənmə baş verir. İsti günlərdə avtomobili günün altında saxlamaq tövsiyə edilmir. Bu hal maşının ön və arxa işıqlarının rənginin dəyişməsinə və zəifləməsinə səbəb olur. Osman Pünhan, Tural İbrahimov. Üzbəüz gələn maşınlar dəlinə işığı vurur. Yol zülmət, qaranlıq, Allah rəğəsin, yoldan bir insan qarşıda təhlükə. Bakı Ələt yolunda gecə saat 1-dən sonra işıqlar niyə söndürülür? Son günlər avtomobillərin yandığının şahidi oluruq. Buna səbəb nədir? Araşdırmışıq. Mağazalarda satılan süni kürülərin istifadəsi təhlükəlidirmi? Qazaların çoxunu hamısını eləyən bəylərdir. Orada qadınlara rast gəlmirik. Ümumiyyətlə, bütün qazaların səbəbi tələskənliyidir. Diqqət pozulmur. Xanımlar çox emosionaldır. Bir təhlükə görən kimi itirə bilərlər. Amma kişi xeylağı bu sahədə biraz yığcamdır. Bəs sizcə maşını kişilər daha təhlükəsiz sürür, yoxsa qadınlar? Çox gözəl mövzumuz var, mesajlarınızı alırıq. Foto videolarınız da varsa, elə bu mövzu ilə bağlı maraqlı məqamlar varsa göndərin. Amma dünən ölkə gündəmini zəbt edən daha bir gözəl xəbər oldu ki, Xankəndidə ilk balamız, İlk körpəmiz dünyaya göz açdı. Hər birimiz bu xəbəri böyük sevinclə, böyük xoşbəxtliklə və böyük şükranlıqla qəbul etdik. Balamıza dualar etdik, dedik, nə gözəl, ayağı sayalı olsun Xankəndimizə, ayağı möhkəm olsun igidimizin. Allah Bəli, Xankəndidə şəhər xəstəxanasından həkimi Vüsal Məmmədov. Bəli, bax belə. Vüsal müəllim, sabahınız xeyir, xoş gördük sizi və Xankəndini. Salam, sabahınız xeyirli olsun. Salamlayıram həm sizi, həm də tamaşaçılara Xankəndindən. Necəsiz? Hava necədir? Özünüzü necə hiss edirsiniz Xankəndidə?
Təşəkkür edirəm. İllər sonra dünən qeyd etdiyiniz kimi bildiyim qədər 1988-ci ildə ilk sonuncu vətəndaşımız doğulmuşdu Xankəndində. İllər sonra bu tarixi hadisəni yaşamaq bizim üçün hüznü, kədəri, sevinci, hər şeyi bir arada yaşamış olduq. Və o körpəmizin ilk səsi ilə inanıram ki, belə deyim, bu torpaqlar uğrunda can verən bütün şəhidlərimizin ruhu şaddır. Və biz artıq Xankəndindəyik, biz hər zaman burada olmuşuq. Bundan sonra da bu vətən bizimdir və hər zaman burada olacaq mesajını vermiş olduq. Doğrudan da çox fərqli idi və bütün ölkənin gündəminə oturdu. Hər kəs burada sanki öz ailəsindən bir fərd doğulmuş kimi o sevinci o qədər istən yaşamış oldu. Doktor, demək hazırda biz görürük Xankəndini və səmalar aydındır Xankəndidə, gözəldir. Bir həkim kimi uşaq barədə nə deyə bilərsiniz sağlamlığı barədə? Hər şey stabildir, şükürlər olsun. Artıq dünəndən ana südü ilə qidalanır. Çox aktiv bir uşaqdır, həqiqətən. Əsl Xankəndini, belə deyim, haqqını verən bu şəkildə bir çox gözəl balamız da olub. Ana da aktivdir, dünəndən artıq sərbəst gəzir. Hər şey stabildir, hər şey gözəldir, belə deyim, şükürlər olsun. Bir sual verirlər həmişə, İgidimizin boyu və çəkisi nə qədərdir? Hər zaman soruşurlar axı bunu həkimlərdən. İgidimizin çəkisi 3 kilo olaraq dünyaya doğuldu, 49 santimetr uzunluğunda. Şükürlər olsun, dediyim kimi, hər şey stabildir, peyvəndləri olunub və hələ ki nəzarətimizdədir, bir neçə gün sonra inşallah evinə yola salacaq. Vüsal doktor, sonda bizə Xankəndindən bir panoram göstərə bilərsiniz əlinizdəki kameranın? Məmnuniyyətlə, bu Xankəndinin xəstəxananın görüntüsü, ümumi şəhərdən bir panoram göstərim sizə, əlimiz getdiyi qədər. Bəli, bu bizim gözəl Xankəndimiz. Gözəl görüntülərdir, bəli. Aydın səma, gözəl bir sabah və bu sabahın rəmzi olan gözəl bir igidimiz doğuldu Xankəndidə. Adını İlham qoy valideynləri, adı ilə böyüsün, qoçaqlığını daim izləyək və çox xoş oldu. Əziz Vüsal doktor, sizinlə canlı bağlantı. Minnətdarıq sizə. Daim belə xoş xəbərlər çatdırırsınız. Bəli, xoş xəbərlərlə canlı efirimizə gəlin. Tez-tez belə xəbərlərlə canlı efirimizə qonaq gəlin. Şad olduq sizi görməyə. Ayağınız möhkəm olsun orada necə deyirlər. Bəli, əzizdir. Minnətdarıq. Çox, doğrudan da çox pozitiv bir xəbərdir. Mən düşünürəm ki, elə insan ayda bir belə xəbər verə bilsə səhər proqramında, onun üçün böyük bir hadisədir. Çox bir işıqlı bir xəbərdir. Əziz dostlar, mövzumuz nədir? Mövzumuz belə bir belə sual vermişik sizə ki, qadınlar daha yaxşı avtomobil sürürsünüz, yoxsa kişilər? Bunu təhlükəsizlik baxımından soruşa bilərik. Hər ikisini qeyd edə bilərsiniz. Hansı tərəf daha təhlükəsizlik idarə edir avtomobili? 62-63 nömrəsindən demək mesajımız var. Tamaşaçımız deyir ki, mənim SMS-lərimdə səsləndirirəm. Günah olar demək, yox, əvvəlinti yazıb, bir düzür istəyirəm bu köhnə mesajda. Aha, məncə qadınlar daha zəif maşın sürür və qadın hara, maşın hara, qurban olun sizə. Belə də yazıb, belə səmimi şəkildə və ona görə də növbəti mesajı keçid alıram. 14-85 nömrəsindən tamaşaçımız yazır ki, bir xanım sürücü kimi deyə bilərəm ki, kişi sürücülər daha çox qayda pozurlar. Xanımlar daha çox təlimdə öyrənirlər. Baxın, bu da maraqlı məqamdır. Amma sanki kişilər bunu özlərinə sığışdırmır. Yəni, təlimlərdə avtomobil sürməyi öyrənməyi özlərinə sığışdırmırlar. Qayda öyrənməmiş, təlimə getməmiş, maşın alan kimi başlayırlar sürməyə. Sürücülük vəsiqəsini özüm almışam, oxuyub almışam. Belə demək, Talbovun kitabını əzbər bilirəm. Yəni, bu, daha doğrusu, yəni ki, avtomobil haqqında bir kitabdır. Görürsən, oxumamışsan. Xəbərin yoxdur. Mən Talbovun kitabını oxumamışam. Bilirsən, məsələ nədir? Çox vacib bir məsələdir ki, oğlan uşaqları adətən axı hamımız bilirik, ataların evdə avtomobillərin açarını uğurlayırlar. Elə məhəllədə, kənddə, o ərazidə sürürlər, öyrənirlər sürməyə və bu bir özgüvəndir. 10-12 yaşını qeyri-qanunidir təbii ki və yaxud atalarının yanında bunu edirlər. Əl, ayaq, göz öyrəşir. Amma qadınların belə bir lüksu olmadığı üçün bəli, mütləq şəkildə təlimlərə gedirlər. Əksəriyyəti gedir, bəli, getməyənlər də var. Mən obyektiv insanam. Nə var, onu deyəcəm.
təlimə getməyib, bir hərəkət qaydasını belə bilməyən, bir yol nişanını belə tanımayan qadın sürücülər də var, kişi sürücülər də var. Yəni, bunu da etiraf etməliyik. Əsas da sizin fikirlərinizi görək, siz necə düşünürsünüz? Tamaşaçımız 77-84 nömrəsində yazıb görək, o nə fikirləşir bu barədə. Ən sevdiyim mövzudur. Özüm 2012-ci ildən avtomobil idarə edirəm. Kişilər çox vaxt sıxışdırır, yaxud təhlükəli manevr edir. Qadın sürücü görəndə, o gün Prius taksi məni arxadan tələsdirdi ki, sür, sarı artıq keçirdi, qırmızıya saldı məni, ötüb keçəndə dedi ki, sürməyi bacarmırsan. Bu məsələdə var. Siz Allah, Prius'un, Prius sürücüsünün dediyi söz o qədər mi sizin üçün önəmlidir? Dostlar, vacib bir önəmli xəbər var, istəyirəm onu deyim sizə. Çünki Prius sürücüləri gəldi, gedərdi, yeri gəlmişkən bildinizdə taksi fəaliyyəti ilə bağlı müəyyən bir reformlar həyata keçirilir. Priusları az qala 5-10 manata birazdan satacaqlar və olan sürücülər nə olacaq? Bilmirik, keçirəm xəbərə. Deməli, yol nəqliyyat hadisələrində son dövrdə art müşahidə olunur. Son 3 ayda avtomobil qəzalarında həyatını itirənlərin sayı nə az, nə çox 33 nəfərdir. Statistika həqiqətən də narahatlıq doğurur. Qəzaların baş verməsinə səbəb nədir? Bəs gəlin materiala baxaq. Yol nəqliyyat hadisələrinin sayı artıb. Təəssüf ki, qəzalarda ölən insanların sayında da artım var. Ekspertlər xoşagəlməz hadisələrin baş verməsinin bir neçə səbəbi olduğunu deyir. Nəqliyyat vasitələrinin nasazlığı, sürücülərin diqqətsizliyi və s. Bəs sürücülərin yol verdiyi səhvlər hansıdır? Qəza zamanı xəsarət alan ölüm varsa, bilirsiniz ki, avtomobildə hansısa təhlükəsizlik elementlərinə əməl olunmayıb. Deyək ki, sürücü kəmər taxmayıb, sərnişinlər kəmər taxmayıb və yaxud da arxada deyək ki, 3 sərnişin otura bilərsə, 5 sərnişin qucaq-qucağa oturub. Onlar bir-birini sıxıb öldürüblər və s. Bax, bu hallar baş verir. Nəqliyyat vasitələrinin texniki vəziyyəti bizdə çox ciddi problemdir. Çünki Azərbaycanda avtomobillərin 80%-dən çoxu köhnə avtomobillərdir. Ən əsas gəlir yolların vəziyyəti. Nişanlar, nişanlanma xətləri, svetoforlar, yolların işıqlandırılması, küçə yol şəbəkəsinin sürücü üçün aydın olması, ağacların arxasında gizlənən yol nişanları. Bax, bu faktorlar özü də qəzalara səbəb olan amillərdir. Baş Dövlət Yol Polisi İdarəsinin Təbliğat və İctimai İşlər üzrə rəisi Toğrul Nəsirli son 3 ayın statistikasını açıqlayıb. Paytaxt ərazisində cari ilin 3 ay ərzində ölüm və xəsarətlə nəticələnən yol nəqliyyat hadisələrinin sayı 90 fakt, ölənlərin sayı 33 nəfər, xəsarət alanların sayı isə 72 nəfər olub. Bu statistik rəqəmlər bizləri narahat edir. Baş vermiş yol nəqliyyat hadisələrini araşdıran zaman məlum olur ki, əsasən yol nəqliyyat hadisələrinin səbəblərindən sürət həddini, müəyyən edilmiş yolda sürət həddinin aşılması, lüzumsuz manevrlər edilməsi, svetoforun qadağancı işarəsi verilərkən hərəkətin davam etdirilməsi və nəqliyyat vasitəsini idarə edərkən sükan arxasında telefondan istifadə, eləcə də ara məsafəsini düzgün seçməmələri bu kimi yol nəqliyyat hadisələrinin baş verməsinə gətirib çıxarır. Baş Dövlət Yol Polisi İdarəsi bir daha sürücülərə xəbərdarlıq edir. Bu kimi xoşagəlməz hadisələrin baş verməməsi üçün yol nəqliyyat iştirakçıları qaydalara riayət etməlidir. Özlərinin və başqalarının sağlamlığını təhlükə altına atmasınlar. Gülçin Aslanlı, Rahil Bəhluzadə, Suada Quliyeva, Bəxtiyar Məcidli. Üzbəüz gələn maşınlar dəlini işığı vurur. Yol zülmət qaranlıq. Allah rəğəsin. Yoldan bir insan qarşıda təhlükə. Bakı Ələt yolunda gecə saat 1-dən sonra işıqlar niyə söndürülür? Son günlər avtomobillərin yandığının şahidi oluruq. Buna səbəb nədir? Araşdırmışıq. Mağazalarda satılan süni kürülərin istifadəsi təhlükəlidirmi? Qəzaların çoxunu hamısını eləyən bəylərdir. Orada qadınlar arası gəlmirik. Ümumiyyətlə, bütün qəzaların səbəbi tələskənliyidir. Diqqət pozulmuyor, rəssamın. Xanımlar çox emosionaldır, bir təhlükə görən kimi itirə bilərlər, amma kişi xeylağı bu sahədə biraz yığcamdır. Bəs sizcə maşını kişilər daha təhlükəsiz sürür, yoxsa qadınlar? Belə. Qırğın mövzud əslində bu. Müşibət mövzud. Ötən bir neçə gün qabaq başıma gələn bir hadisən deyim ki, bura sənə qısaca demək, mətbuat prospektindən gələndə, gəldiyim yerdə heç görmədim, solumdan, mən tərəfdən bir maşın mənə çırpıldı və getdi.
Getdi gördüm qabağda saxladı. Mən də sürdüm kənarda saxladım. Yol içində saxlamadım bir çoxları kimi ki, qoy keçənlərə mani olmayaq. Saxladım. Elə yaxınlaşırdım ki, sağ olsun, sürdü getdi. Nə yaxşı, fikrin getdi, dəyişdi. Bəli, fikrin dəyişdi. Dedi ki, saxlamaq lazım səndən deyil. İndi polisə müraciət eləmişəm, ərizə yazmışam. Mənə deyiblər qadın ki, 14. Bax, onu da bilmədim. Elə sözümü ora gətirirəm. Necə diqqətsiz sürücüsən sən? Bilmirsən ki, onun arxasında kim oturur? Necə görüm, mən gəldi soldan vurdu bardiora çırpıldım, gücdən yığışdırdım maşını, az qala qəza eləyəcəydim özümdə. Bəli, hə, indi 14 gün artıq tamam olub. Bu gün yenidən maraqlanacağam, görüm həmin şəxsi tapıblarmı, görmək istəmirəm. Bahalı maşını doğrusu. Mənim maşınım. Oo, sən maşını bəllidir, sən onu da, onu da görmədim. Yox, mənim maşın təzə maşındır. Onu biraz yandırıb mənim. Bəli, əziz dostlar, keçmiş heç olsun, olmasa əsas odur sağ-salamatsan. Sağ ümumiyyətlə bu bəlli bir şeydir ki, ümumiyyətlə nəqliyyat vasitəsi hər zaman riskdir. Deyir, sənin vurmağın bir tərəfi gəlib səni də vuracaqlar. Bəli, bəli. Yeri gəlmiş ki, bu qadın-kişi məsələsinə, elə bu nəqliyyat sujetimizdə bir soyad eşitdi, Suada Quliyeva. Düzdürmü? Suada Quliyeva bizim qızımızdır, gənc qızımızdır və operator işləyir. Özü bax, belə materiallar da çəkir, studiyada da işləyir və deyəndə ki, məsəl üçün, filan iş qız işi deyil, filan iş qadın işi deyil, filan qadın avtomobil sürə bilməz. Bax, onun analogiyasını gətirdim ki, bax, belə gözəl bir sujetlər də qoyarıq ki, çəkə bilir. Qadınlar yaxşı çəkir, yoxsa kişilər? O da maraqlıdır görək. Kino çəkir, foto çəkir, bəli. Bəli. Bizə yazın mövzumuzla bağlı. Qadınlar sizcə yaxşı maşın avtomobil idarə edir, yoxsa kişilər? Və gələn mesajlardan səsləndirim, fürsətdən istifadə edib. Qadınlar ehtiyatla sürürlər, çünki qadın hər yerdə diqqətlidir. Evdə uşağına, ailəsinə diqqətli olduğu kimi, sükanda da belədir. Bu yaxınlarda Ağdaş yolunda tır sürücüsü yuxulu halda yol kənarında duran qazellərə çırpıldı. 3 ailəni göz yaşlı qoydu. Bəli, o hadisədən xəbərimiz var, çox ağır hadisə idi. 71-13 nömrəsindən mesajımız var, tamaşaçımız deyir ki, demək bu Gülbən xanımdır bizim daimi tamaşaçımız, o qeyd edir ki, məncə kişilər, qadın sürücülər güzgüdə boyana-boyana sükanı idarə edir. 2 gün əvvəl şəhərin mərkəzində svetoforda dayanmış bir avtomobildən izlədiyim mənzərədir bu. Özləri azmış kimi hələ rəfiqələri üçün də əlavə güzgü yerləşdiriblər ki, onlar da öz makyajlarını yeniləsinlər. Salondur bu təkər üstündə, başa düşmədim, təkər üstündə salondur. Dostlar, narahat olmayın, bir müddətdən sonra bu süni intellekt sürücüləri də əvəz edəcək, avtomobilləri də əvəz edəcək. İnşallah, inşallah. Ehtiyac olmayacaq, həqiqətən də ehtiyac olmayacaq ki, sükanın arxasında qadın və yaxud kişi olsun. Və bütün bu texnologiyalar bilirsiniz ki, əsasən hardan gəlir? Çindən gəlir. Çində uşaqlar əmək dərsində, tam səmmi deyirəm, bax bu cür cihazları hazırlayırlar az qala. Yəni hər şey hazırlayırlar. Neft məhsullarından ərzaq məhsulları hazırlayırlar. Xəbəriniz varmı? O qədər ona dadlandırıcı, rəngləndirici, boyadıcı, qoxucu, tüstü, duman qatırlar ki, mətəl qalırsan ki, görəsən bunun realı hansıdır, təbisi hansıdır. Bəli, məsələ də odur. Xəbəriniz varmı dükanlarda satılan o süni kürülər? Bəli, süni kürülər hansı yolla hazırlanır, necə hazırlanır və onları ümumiyyətlə istifadə etmək təhlükəlidirmi, yoxsa təhlükəsizdirmi? Özü də çox da ucuz qiymətə satılır, dəfələrlə şahidə olmuşuq ki, insanlar da onu alır. Gəlin materiala baxaq, daha ətraflı faydalanaq məsələdən. Azərbaycanın qara kürüsü hər zaman delikatesin nümunəvi etalonu hesab edilir. Onun möhtəşəm dadı və faydalı xüsusiyyətləri həm daxili bazarda, həm də ölkə xaricində yüksək qiymətləndirilib. Lakin hazırda Çindən gətirilən ucuz və saxta məhsullar mağaza piştaxtalarında daha çox yer tutmağa başlayıb. Təkcə son 8 ay ərzində Çindən ölkəmizə 4 ton kürü idxal edilib. Orijinal kürülərlə o Çində hazırlanmış və fermalarda hazırlanmış kürülər mahiyyətcə əksi də balıqdan əmələ gəlsə də keyfiyyət fərqi var. Çünki şirin suda kürü əmələ gətirmiş balıqların kürləri qida zənginliyi cəhətdən daha zəif olurlar və onların rəngi də mütləq şəkildə tünd yaşıla çalır. Yəni tam olaraq qara rəngi deyil, tünd yaşıla çalır. Və bunları bir-birindən fərqləndirmək mümkün olur. Amma təbii ki, orada da balıq amili var. Nəticə etibarilə bugün qida sənayesində biz broiler toyuqlar da var, firmalarda istehsal olunmuş müxtəlif ətlərdən də istifadə edirik, balıqlardan da istifadə edirik. Təəssüf ki, bəzi kürülər imitasiya olunmuş formada istehsal olunur. Yəni süni şəkildə balıqla əlaqəsi olmayan bir məhsul hazırlanır. Toylarda və digər məclislərdə süfrələrə əsasən məhz belə kürülər qoyulur. Çox insan belə kürülərdən zəhərlənəcəyindən ehtiyat edib yemir. Qida mühəndisi İsa Əliyev deyir ki, bu dırnaqarası kürülər sağlamlıq üçün
təhlükəli deyil. Orada balıqdan, kürüdən əsər əlamət yoxdur. Çünki onlar tamamən müxtəlif qida ingredientləri ilə, jelatin, qida dadlandırıcısı, aromalar, süni rənglər, müxtəlif qida rəngləri, boyaları və bitkisəl yağ, yosunlar bunlardan istifadə olunaraq əmələ gətirilmiş bir qida məhsuludur, amma kürü deyil. İmitasiya kürü insan sağlamlığını təhdid etmir. Yəni, insan sağlamlığına hər hansı bir zərər yoxdur. Məsələn, bazardan aldığımız imitasiya kürünün üzərinə qaynar su tökdüyümüzdə onun içərisindəki qida boyası məhsuldan ayrılacaq, su o rəngi alacaqdır. Əgər narıncıdırsa narıncı, qaradırsa qara rəngini alacaqdır. Və yaxud da ki, həmən o kürünün parçacıqları içərisində əriməyə başlayacaq və biz həmən dəqiqə biləcəyik ki, bu artıq orijinal kürü deyil. Gastroenteroloq Süreyya İsmail deyir ki, istər imitasiya, istərsə də orijinal kürü olsun, zəhərlənməmək üçün saxlanma temperaturuna diqqət edilməlidir. Temperatur, soyuducu temperaturundan aşağı olduqda tam təhlükəsiz bir məhsula çevrilir. Yox, əgər temperatur şəraiti yüksək olarsa, saxlanılması məhsulun tərkibində patogen mikroflora, patogen mikroorqanizmlər inkişaf etməyə başlayır və bunu qəbul edən şəxs bir toksika infeksiya şəklində də bunu qəbul edir. Bu da mədə-bağırsaq sistemində öz sözünü deyir, simptomlar şəklində. Burada xüsusən qarın getmə, ürək bulanma, ishal şəklində, qusma şəklində özünü göstərir. Əsl kürünün dadını heç nə əvəz etməz. Ancaq qiyməti olduqca bahadır. İmkan buna əl verməyəndə rahat ola bilərsiniz ki, gözünüzü aldatdığınız imitasiya kürlərinin sizə faydası dəyməsə belə zərər də vurmayacaq. Nərmin Səfərli, Şəhriyar Rəhmədli, Teymur Hüseynov. Üzbəyə gələn maşınlar dərin işığı vurur. Yol zülmət qaranlıq, Allah rəğəsin. Yoldan bir insan qarşıda təhlükə. Bakı Ələt yolunda gecə saat 1-dən sonra işıqlar niyə söndürülür? Son günlər avtomobillərin yandığının şahidi oluruq. Buna səbəb nədir? Araşdırmışıq. Qazaların çoxunu hamısını eləyən bəylərdir. Orada qadınlara rast gəlmirik. Ümumiyyətlə, bütün qazaların səbəbi tələskənliyidir. Diqqət pozulmur. Xanımlar çox emosionaldır. Bir təhlükə görən kimi itirə bilərlər. Amma kişi xeylağı bu sahədə biraz yığcamdır. Bəs sizcə maşını kişilər daha təhlükəsiz sürür, yoxsa qadınlar? Bəs sizcə, doğrudan yaxşı sualdır və cavablarınızı gözlürün. Gəlin, mən bir neçəsini səsləndirim. Bizim nə yaxşı sonda mən sürücü yenə deyiləm, nə gözəl mən sürücü deyiləm. O qədər xoşbəxtəm ki, sürücü deyiləm. Yoxsa indi mən təsəvvür edirəm, mənə nə mesajlar gələrdi. Amma hər halda görürsən sürücüləri, xanım təsəvvür sürücüləri. Təsəvvür edirsən, biri yazacaqdır ki, kö buraya din, dünə, filan yolda gördüm. Filan qəza törətmişdi, nə gözəl, bax sudan suru aydan durun necə deyirlər, bax böyle, təmiz. Kişilər əlbəttə yaxşı maşını sürür deyir tamaşaçımız 66-35 nömrəsində və davamında da deyir ki, qadınlar da çox diqqətli olurlar, hamın demək olmaz əksəriyyəti. Təxmin elə 50-50-yə gəlib çıxdı axırda. Çox diplomatik cavab idi, yəni. Belə də demək olmaz, elə də demək olmaz, amma sözcü dediniz, halaldır sizə. Tamaşaçımız, deməyə, Firəngiz müəllimə bizə Bakıdan deyir ki, görün nə deyir, deyir, qudan var Gövhər xanım, onun kimi diqqətli maşını sürən görməmişəm. Gövhər xanım, sabahınız xeyir. O xanımın başına ki, sizin kimi qudası var, valla. Heç də hər kəs öz qudası haqqında belə sözlər demir. Ən yaxşı elə maşını özüm idarə edirəm. Maşınımın üstünə toz belə qonmağa cəhd eləmir. Bunu bizə tərtərdən Raul yazıb. Raul bəzən də... Tozu qoymazdı, başa, yağış yağanda. Çox təvazükar sürücüsüz, ancaq bunu deyə bilərəm. Və bəzən də təmiz maşınlar da qəza törədirlər. Yəni, maşına yaxşı baxmaq ayrı məsələdir, yaxşı sürmək ayrı məsələdir. Bu da bir reallıqdır. Çünki görürük bəzən insanlar çiçək kimi saxırlar maşınları, amma manevrə gəlincə Allah Allah. Allah göstərməsin, bir dəfə bir qadının maşınını gördüm. İçini çövünü, məncə içini görmüşsən. Dəhşət bir şeydir. Daha, inanın, bir dənə yumurta pişirmək üçün tava çıxmadı da maşına. Hər şey vardı maşının içində. Elə baxdım, dedim, Allah, sən saxla. Və mən bir qadın maşını görmüşdüm. Kişilərdə elə görməmişəm, mən. O qadın Amerikadan gəlmişdi. Aha. Və bilmirəm, bəlkə də öz çulunu sudan quru çıxarmaq üçün mən elə dedi. Bəlkə də bu reallığı. Dedi ki, Amerikada əksər insanların maşının içi zibilxana kimi olur. Belə, nə içirlər, butulka, şüşə, hər şey atırlar, salfetlər filan. Ona görə dedi, mən də elə vərdiş olmuşam. Dedim, yaxşı. Bilirsən niyə? Deyim sənə, onun çox bəlli bir səbəbi var. Əsasən, avtobanlarda hərəkət edirlər. Avtobandan da oturur. Ən yaxın məsafə 3 saatdır. Bəli. 3 saat ərzində təbii ki, bu yeyir, içir, nədənsə istifadə edir. Onu küçə bizdən fərqli olaraq, onlar
avtomobilin pəncərəsindən zibili küçəyə atmırlar. Bu tamam başqa bir mədəniyyətdir, başqa bir məsuliyyətdir. Bu barədə də dəfələrlə materiallar vermişik, demişik ki, o küçələri təmizləyən analara, bacılara hörmət etmək lazımdır, zəhmət olmasa. İstifadə etdiyiniz zibili yığın avtomobilə sonra tullayarsınız. Bax, Amerikadakı məsələ doğrudur, elədir. Bəli, yeri atmaqdansa insan öz maşının içinə atmaq daha etikdir, çünki maşını heç kim görmür, bəli, öz işidir, özü bilər. Bəzi dostlar bir mesaj gəlib, ürəyimcə olan mesajlardan biridir. 100% yazıblar ki, qadınlar pis sürür. Salam, mən özüm də xanımam və maşın idarə edirəm. Əlbəttə ki, kişilər qadınlara baxanda daha professionaldır. Qadınlar maşını səliqəli sürür amma özümdən belə bilirəm, yəni. Belə bir mesajı da tamaşaçımız bilsə, 2998 nömrəsindən. Heç olmasa professionallığı deyə. İndi professionallığı olub, bilərəkdən qəza törədən, daha doğrusu qəzayı şərait yaradan, bilərəkdən manevr etmək bir ayrı bəladır. Mən bunu məsələyə qatmıram, bunu kişilər eləyir. Mən məsələn, belə deyək də, avtoşluq deyirlər. Avtoxuliqanlıq eləyən bir qadını görməmişəm, Bakıda heç rayonda fərq elənməz, Azərbaycanda görməmişəm. Bunu kişilər eləyirlər, amma bu yaxşı maşını sürə bilməmək bacarığı deyil. Bu maşını yaxşı sürməyi öyrənəndən sonra artıq hərəkətlərdir. Bir insan belə deyək də, lazımsız hərəkətlərdir. Bu professionallığa dəxil olmayan məsələdir, ona görə də gəlin bunları da ayıraq. Qadınlar ürkək olduğundan biraz çətinlik yaranan kimi özlərini tez itirirlər. Çünki qadınlar yol üçün zərif və zəifdirlər. Sevinc yazır bunu Bakıdan, Bakı sakini. Sevinc xanım, sabahınız xeyir. Yəni, bir xanımdan gəldiyinə görə mesajı çox rahatlıqla könül genişliyindən oxuya bildim. Çünki sonra qınıyırlar ki, bunu ancaq kişilər belə düşünür. Qəza edənlərdən heç eşitməmişəm ki, qadın qəza törətsin. Ancaq qəzada olanlar kişilər olur. Buna da az əvvəl aydınlığı gətirdi, çünki faiz etibarilə də Azərbaycanda daha çox kişilər maşını sürür. Təsəvvür edin, məsələn, 100 min, məsələn, bir arealda 100 min kişi varsa, ən yaxşı halda 10 min qadın olur onun içində. 10 dəfə artıq olur və qəzalarda da kişilərin adını 10 dəfə artıq eşitməyiniz bu səbəbdən normaldır. Yazın bizə, əziz dostlar, görək sizin gözünüzün önündə hadisələr necə baş verir? Qadınlar mı yaxşı maşını sürür, kişilər mi yaxşı maşını sürür? Kişilər daha çox təhlükəli sürürlər, deyir tamaşaçımız. 49-75 nömrəsindən xanım tamaşaçımızdır bu. Və keçid alıram daha bir mesajımıza. 0199 nömrəsindən gəlib bu mesaj. 4 aydır maşın sürür, mənim xanımım səliqəli sürür, tam etibar edirəm. Bəxtəvər kişisiz, doğrudan da geniş ürəyiniz var və daim belə davam eləsin. Çünki biz burada da elə komandamız daxilində danışanda, demək, bəylər xanımlardan yola çıxanda çox qorxurlar. Səhvlər, bax, mesajı oxudum, əslində başqa bir materiala baxırdım, axtarış eləyirdik. Dünyada avtopilot, sürətli pilotlar var da bu avto... Formula 1 deyək, bax, o kimi yarışlarda və inanırsınız, siyahını bitirə bilmirəm, nə qədər qadın var burada. Düzdür, onlar kişilər qədər məşhur deyil, amma burada, bax, görəm ki, kifayət qədər bundan peşəkar, bax, Formula 1 yarışlarına baxıram ki, məsələn, Danik adında bir qadın. Sözümü nəyə gətirirəm? Deməli, kişilər tanıyıram ki, gedir yaxşı dostlarına yeyir, içir, belə əhvalı düzəlir, zəng edir xanımına, deyir, ay, ərvad, ki mənə apar evə. Bax, belə məsələlər də var. Yəni, evin ayıq sürücüsü, ayıq-sayıq sürücüsü qadındır və nə yaxşı ki, gör kişi, bax, bu kişilər, necə müdrik kişilərdir. Bilir ki, bu qadına bu avtomobili idarə etməyi öyrətmək lazımdır, təlimə göndərmək lazımdır, avtomobil almaq lazımdır, buna vermək lazımdır. Yeyir, içir, sonra da zəng edir, ay, ərvad, gəl məni apar. Bəli dostlar, 2 saat yarımlıq xəbər marafonunun saat yarımını geridə buraxdıq. Sizinlə bərabər maraqlı mövzulara toxunduq. Xəbərləri bir-birimizə göndərdik. Sizdən mesajlar alırıq. Mövzumuz nədir? Qadınlar yaxşı avtomobil idarə edir, yoxsa kişilər? Bir-birindən maraqlı mesajlar alırıq. Həqiqətən də maraqlıdır. Mən niyə heç bir fikir söyləmirəm? Çünki sürücü deyiləm. Ümumiyyətlə, Azərbaycanda baş verən o sürücü, bircə onu bilirəm ki, hamı şikayət edir ki, Azərbaycanda sürücü mədəniyyəti yoxdur. Bax, bu nədən qaydanlıdır? Nəyə görə bəzən insanlar deyir ki, məsələn, zülmət qaranlıqda hərəkət etmək məcburiyyətində qalırıq. Qaranlıq yerdən bir də görürsən, deyir, bir insan çıxır, kamikadza kimi, atır özün maşının altına və s. və ilaxır. Təbii ki, bütün bu negativ halları aradan qaldırmaq üçün ilk növbədə bax, bu yolların işıqlandırılması olmalıdır. Düzgün, çalasız, çuxursuz, yamaqsız yollarımız olmalıdır. İnsanlar üçün keçidlər yaradılmalıdır ki, insanlar da özlərini avtomobilin altına
atmasınlar. Məsələ nədən ibarətdir dostlar? Qaynaq xəttimizin nömrələrini indi efirdə görürsünüz və bilirsiniz ki, nə baş verirsə, nə olursa olsun biz sizin yanınızdayıq. Ölkənin ən baxılan televiziya kanalı ATV sizin şikayətlərinizə həmin an reaksiya verir. Qaynar xəttdə bu dəfə şikayət hardan gəlib? Bakı, Ələt yolunda baş verən gecə saatlarında zülmətdən və saat 9-dan sonra işıqları söndürürlər. Səbəb saat nədir? Saat 1-dən sonra söndürürlər. 9 dedi. Mən 9 eşitdim, amma materialda görəcək ki, niyə belə olur, niyə işıqlar sönür. 1 də ola bilər, lap olsun 1. Əsas işıq elə gecə yəni lazımdır. Işıq, bəzən biz görürük ki, bax elə bu balaca detalların səbəbinə qəzalar baş verir. Bəzən isə şəhərin mərkəzində, prospektlərdə biz günorta saatlarında həmin o küçə işıqlarının yanmasına şahid oluruq. Bax, belə maraqlı və qarmaqarışıq məsələdir. Gəlin qaynar xəttimizin materialına baxaq, ondan sonra müzakirə edirik. Bakı-Ələt yolunda gecə saat 1 olan kimi işıqlar sönür. Saat 00:39 ərazidə işıqlar yanır. Az sonra isə burada vəziyyət tamam başqa cür olacaq. İşıqlar sönəcək və hər tərəf zülmətə qərq olacaq. Saat 01:05 ərazidə işıqlar yanmır və bir az əvvəl dediyim kimi hər tərəf zülmətə qərq olub. Sürücülər deyir ki, magistral yolun qaranlıq olması bir çox problemlərə yol açır. Hər axşam saat 1 oldu bu küçənin işıqları sönür, tras işıqları sönür. Qanun göstərir, səhərə kimi işıqlar yanmalıdır. Heç bir nəticə yoxdur, heç kim baxmır. İşıqlar söndü, qardaş, üzbəüz gələn maşınlar da əlinə işığı vurur. Yol zülmət, qaranlıq. Allah rəğəsin, yoldan bir insan qarşıda təhlükə. Yol görmək çətin, sürmək çətin. Elə şofer var, xamdır, görürsən, çəkir adamın üstünə. Yəni, işıqlansa, təbii ki, şoferlər üçün də əlverişli olar. Yolda, yəni, rahat olar. Hara dönürük, necə gedirik, adam görər, bilər. İşıqlandırma yoxdur. Hər dəqiqəsi təhlükədir. Hər bir insanı vura bilər. Yəni, bunun işıqlandırması olsa, laf gözəl olar. Məsələ ilə bağlı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin mövqeyini öyrəndik. Bakı-Ələt Avtomobil Yolunun yaşayış məntəqələrindən keçən hissələrində, o cümlədən İAŞ və digər obyektlərin qarşısında gecə boyu magistral yol işıqlandırma ilə tam təmin olunur. Yalnız magistralın yaşayış sahələrindən kənar ərazilərində, yəni boş ərazilərində gecə saat 1-dən sonra qənaət baxımından işıqlar söndürülür. Bu cür addım yaşayış məntəqələrinin, həmçinin obyektlərin qarşısından keçən hissələrin təhlükəsizlik baxımından səhərədək tam işıqlandırılması üçün atılıb. Qənaət edilməsi başa düşüləndə, amma yollarda hərəkət edən sürücüləri də diqqətdə saxlamaq lazımdır. Bir də nəzərə alsaq ki, ağırlığı 8 tondan yuxarı yük maşınlarının şəhərə girişi yalnız gecə saatlarında mümkündür. Bu halda qənaəti başqa cür etmək olar. Məsələn, 2 işıq dirəyini söndürüb birini yandırmaqla. Rövşən Tahir, Cavidan İlhamoğlu. Rövşən dediyi sonda iki cümlə hər ikisi çox maraqlı idi. Biri nəzər almaq lazımdır ki, ağır tonajlı maşınlar gecə saatlarında şəhərə daxil olur. İkincisi qənaət baxımından dediyi kimi bir tirdən bir şalbandan bir də saxlamaq olar. Sən və mən bildiyim qədərilə Kübra. Maraqlısı bir sən nədir? Yox, gecə axı bunlar günəş enerjisindən işıqlandırlar. Enerjini günəşdən götürürlər. Məsələ odur ki, deyirlər saat 1-dən sonra cəmaat getsin, yatsın, işləməsin. Yıxılın, yatın. Lazımdır sizə işıqlar yansın, cəmaat küçəyə çıxsın, lazımdır. Gecə saat 1-də hamı yatmalıdır. Bu məntiq budur, ye, dostlar. Məntiq budur. Gör, İndi... Rövşən, hətta, bax, müvafiq qurumun əməkdaşı olmadan belə çox məntiqli bir təklif verir. Məsələn, həllə yolu üçün deyir ki, deyir, çox olsa ikisindən birini söndürün, biri yansın, az İndi da olsa, yəni işıqlanma kişi ol, olsun. İstəyirsən qadın, gəl elə yolda maşın sür, həm də qaydalara uyğun sür, qəzadan gecə canını qurtar. Gecə vaxtı qadının küçədə nə işi var? Tipik Azərbaycanlı sualı. Gecə vaxtı qadının küçədə nə işi var? Hələ bir maşını da sürür. Əziz dostlar, sualımız maraqlıdır sizə məncə və ona görə mesajlarınızdan da görürəm. Sual vermişik ki, Azərbaycanda kişilər təhlükəsiz maşın sürür, yoxsa qadınlar? Bunu yaxşı maşın sürmək baxımından da deyə bilərsiniz. Avtomobili hansı tərəf yaxşı idarə edir? Bu barədə fikirlərinizi bizə yazın. Demək, 1400 nömrəsindən belə biraz da hökümlü bir mesaj gəlib. Hı-hı. Qəzanı yaradan elə xanımlardır da. Aha. 90'lıq yolda 60'la maşın sürürlər. Baxın, mən az əvvəl demişdim bu məqamı ki, əslində bütün yollarda avtomobili asla sürmək özü belə təhlükəsizlik baxımından, belə deyək, təhlükəsiz bir addım deyil. Biraz içi süründə, Ayxanım. Biraz... Səhərdən deyinir burada. 2 saat yarımlıq efirin, saat yarımı deyini vardır. Biraz tez süründə. 39:09 nömrəsindən tamaşaçımız deyir ki, məncə qadınlara maşını sürmək qadağan olunmalıdır.
Çünki qadın sürücüləri daha çox yol qəzası törədir. Nə gözəl. Nə gözəl təklifidir bu. Bununla da çox razı deyirəm. Doğrusu, indi üstümüzdə Allah var. Ciddi, daha çox qəza törətmirlər. Amma... Sən mi deyirsiniz? Bu nə qadağadır? Bu nədir? Afrika ölkələrində yaşayırıq. Nə baş verir? Nə deyirsiniz? Azərbaycanda qadın hüquq və azadlıqlarını təmin edən Qafqazda, Şərqdə ilk ölkə olub. Nə danışırsınız siz? 18-ci ildə Azərbaycan qadınlarına səs vermək hüququ verilib. 1918-ci ildə. Bu nə təklifdir? Bu nə düşüncədir? Qadağan olursun. Yazırlar, qəzanı kişilər törədir, amma təhlükənin çoxunu qadınlar yaradır. Bu mesajı yazan tamaşaçımız da 79-50 nömrəsindən göndərib mesajını. Təşəkkür edirik. Növbəti mesaj gəlir və bu mesaj 28-96 nömrəsindəndir. Maşını hər kəs sürə bilər, amma əsas lazım olan səbirdir. Xaçmazdan Züleyxa yazır bunu isti sudan. Züleyxa xanım, sabahınız xeyir, təşəkkür edirik fikirləriniz üçün. Növbəti mesaja keçirəm və 95-06 nömrəsindən gəlib bu mesaj. Bütün günü deyinirdim ki, atamızın iki maşını var, biz amma piyada taksilərdə qalmışıq. Atam bizə maşın alsın da, qızımın 7 yaşı var, mənə dedi ki, ay mama, sən hələ bir maşın sürməyi öyrən, sonra atadan maşın istə. İnanın ki, söz məni necə tutdusa, güldüm və sözümü utdum. Əvvəlcə öyrənmək lazımdır, bəli, uşaq düz deyir. Çünki təbii əsas ki. Məsələ maşının sükanın arxasında oturmaq deyil. Oturandan sonraki davranışlardır ki, bunu da çox adam düşünmür. Təəssüf ki, birbaşa çıxır şəhərin ən sıx olan yollarına və nəticədə öz həyatından paralel başqalarının həyatına tərcih edir. Böyük riskli olur. Mən onu məntiqi anlamıram. Axı, istənilən nəqliyyat vasitəsi... Belə bir ifadə var dostlar, nə qədər kədərli səslənsə də, nə qədər pessimist səslənsə də, deyir ki, bu təkər üzərində gedən tabutdur. Çox pis səslənir əslində, başa düşürəm. Amma sonunda bu elə bir güclü bir maşındır ki, ağırdır, sürəti var, ya səni vura bilərlər, ya sən vura bilərsən. Ona görə də bunu öyrənmək sonra həyata keçirmək lazımdır ki, nə öz həyatında bir faciə yaratmayasan, nə də başqasının. Belə olmaz axı. Və son günlər şəhərin müxtəlif ərazilərində avtomobillərin yandığının da şahidi oluruq. Və sosial şəbəkələrdə də tez-tez bu videolara rast gəlir ki, birdən bir avtomobil qaldığı, durduğu yerdə alışıb yanır. Səbəbi nədir bunun görəsən? Bəlkə avtomobillərin sahibləri onlara doğru düzgün qulluq göstərmirlər və yaxud göstərildiyindən fərqli olur axı, tuning eləyirlər, nə bilim, nəsə avtomobillərə əlavələr eləyirlər, ora işıq yapışdırırlar, bura güzgü yapışdırırlar, az qala ventilator qoysunlar salonun içində, belə şeylər də var. Bəlkə elə səbəb budur, bəlkə nə deyək ona, bir orijinal ehtiyat hissələr var, bir də orijinal olmayan ehtiyat hissələr var. Bəlkə harca xəsis deyilib bu ehtiyat hissələrinin qeyri-orijinalından istifadə edilib, bəlkə ustalar onları aldadıb. Bax, bütün bu sualların cavabını bu materialda bəli. Görəcəksiniz, nəzərə alaq ki, qarşıdan da yay gəlir və bu hallar arta bilər, ona görə ehtiyatlı olmalıyıq və ehtiyatlı olmamız üçün də bu materialı izləməyimiz yerinə düşər. Ölkəmizdə son vaxtlar həddindən artıq avtomobillərin alışması, bu birbaşa avtomobillərə sonradan müdaxilə ilə bağlıdır. Burada əsas işıq sistemində sonradan qoyulan deməli, ksenon işıqlanma, yüksək cəryanlı lampalar, hansı ki onlar avtomobildə hesablanmayıb, açıqda qalan, burada bir neçə göstərə bilər, bax bu kimi açıqda qalan şunurlar, bunlar avtomobildə üzü hal-hazırda yay rejimində getdikdə qızmadan bunlar əriyirlər. Sürücü bilmədən gedib bir çox avadanlıqlar olaraq qoşdurur, gözəlliyini fikirləşir və yaxud da ki, yüksək, məsələn, işıq verməyini fikirləşir. Nəyə görə avtomobillərdə orijinal üstünə gələn lampanın, misal üçün, gücü 60-lıq olur. Bizdə o amma ən azından 100-lü, 120-lü, 150-lü belə bir şeylə qoyulurum. Avtomobilin salonuna yerləşdirilən monitor, əlavə, ora yerləşdirən əlavə, o zajqalka yerinə birləşdirilən orada bir çox avadanlıqlar. Bunlar hamısı sonradan qoşulan aksesuarlardır. Misal üçün, ustalar tərəfindən də olan səhvlərə görə də alışma baş verə bilir. Misal üçün, yanacaq borularının, baxın, beləncinə xamıtlarla, bunlar sonradan quraşdırma xamıtlardır. Bu kimi xamıtlarla işlənməsi, bu şlanqların
yanacaq şlanqlarını hesablanmamış, yəni hansı ki o təzyiqə dözmür, yanacağa dözmür, çiləyici farsunkalardır, müasir avtomobillərin injektor sistemidir. Bunların da borularında, burada xüsusi manjetlər olur. Bunlardan da müəyyən bir vaxt keçdikdə quruma baş verir və oradan yanacaq sıxıntısı ola bilir. Bəzi sürücülər yanacağın iyi gəldiyini hiss edirlər, yəni servizə yaxınlaşırlar. Bəzi sürücülər də onu bilmir, görmür, avtomobildə alışma baş verə bilir. Bu yanacaq nasosu bir çox avtomobillərdə yanacaq çənin içərisində yerləşir, amma çöldə yerləşənlər də var. Bunu bəzən görürsən ki, buna müdaxilə edirlər, bu sıradan çıxdı, buna müdaxilə edirlər. Bunun xüsusi valsovkası var. Onu düzgün, yəni təmir etmədikdə və yaxud da orijinalını alıb yerinə qoymadıqda burada yanacaq sıxıntısı baş verir. Təbii ki, yanacaq sıxıntısına baş verəndə burada da alışma dərhal baş verəcək və qısa müddətdə də avtomobildə alışma düşə bilir. Bir daha xoş gördüyü əziz azad azərbaycanlılar, bugün bizim mövzumuz qadınlar təhlükəsiz avtomobil idarə edir, yoxsa kişilər sual üzərində qurulub. Amma mən bir şey yaxşı bilirəm ki, qadınlar müxbirliyi, televiziyaçılığı çox gözəl bacarırlar. Onlardan biri də bizim müxbirimiz Günel Məmmədyarlıdır. O hazırda Türkan'dadır və gedib Türkan'dan canlı bağlantıyla bizə isti-isti xəbəri var. Onun üçün də onu salamlamalıyıq, görək o nə xəbərdir. Günel, sabahın xeyir, buyur, söz səndədir. Salam, sabahınız xeyir dostlar. Türkan kəndinin daha bir problemini işıqlandırmağa gəlmişik. Problem isə ondan ibarətdir ki, ərazidə kanalizasiya şəbəkəsi yoxdur. Vətəndaşlar şambolardan istifadə edirlər və qustar üsulla ötürücü borular düzəlsələr də o da bir fayda verməyib. İstəyirəm elə vətəndaşlar özləri bu haqda sizə məlumat versinlər. Salam, sabahınız xeyir. Sabahınız xeyir. Biz özümüz düzəltmişik. Burada su qəndi gedmir burada. Bu yollara baxın, gör necədir. Palçıq bağlayır burada. Elə ki, bir dənə yağış yağdı, bir metrə sudur burada. Avtobus gedə bilmir, uşaqlar dərsə gedə bilmir, qalır burada. Su avtobusu burası tərəfdən gedir ki, yoldan keçmək mümkün olmuyor. Bəli, yağış yağanda dostlar vəziyyət doğrudan da acınacaqlı olur. Çünki gölməçə yaranır və çirkab su aşağı məhəllədə yerləşən internat məktəbinin həyətində dolur ki, uşaqlar da məktəbə gedib gələ bilmirlər. Gedib gələ bilmirlər də mümkün deyil, 2 metr var, oyacan su qalır burada. Bir də Azərsudan xahiş eləyirik ki, bir də bunu əncam çəksin. Bəs adiyyəti qurumları müraciət etmişsinizmi? Sizə nə deyiblər? Müştərilik gəlib baxan yoxdur da. Əl əsas odur ki, gəlsinlər, bir də baxsınlar ki, görsünlər buradan keçmək olur ya yox. Ümumiyyətlə gəlib baxış keçiriblərmi? Sizə nə deyiblər? Deyiblər düzələcək. Biz də sizdən, Azərsudan xahiş edirik, bir də özləri gəlsinlər, təzədən bir də baxsınlar. Burada bizim ki, bir də kanalizasiya sistemi çəksinlər aşağı. Burada su qalmasın burada. Burada avtobus gedir, uşaqlarımız qalır da. Hamısı palçığın içində qalırlar burada. Hələ belə gələk ki, su ayaqqalarla palçıq olur, qalır. Bir də bura yerə bax ki, nə bu palçıq. Palçıq gör nə qədər çeyləyir burada, düzəlib, qalıb burada. O 2 metrədir burada, yolun bu yanlığı çəkdi nə? Sağ tərəfini çəyib, bir mühətlə özümüz düzətmişik onu ki, uşaqlar oradan çıxsın, gəlsin. Qüstar üsulla ötürücü borucular düzəldiblər, o da bir fayda verməyib. O da su qalır burada, gedmir də aşağı. Bir dən bir Azərsudan xahiş eləyir, bir dən gəlsinlər buna əncəb çəksinlər. Bəs nə vaxt gəldilər, nə vaxt baxdılar, problemlə tanış oldular, nə dedilər sizə? Heç nə dedi, gəlib baxacaq, hələ gəlib baxan yoxdur. O vaxtdan sonra xəbər çıxmayıb. Xəbər çıxmayıb ki, gələn yoxdur. Biz də xahiş edirik ki, bir də tez bazar nə qədər hava yazdır, yazda gəlsinlər, çəksinlər bunu, qışda gəlin də su olmasın. Başa düşürük sizi, təşəkkür edirik məlumat üçün, çox sağ olun. Biz xahiş edirik də, onlardan gəlsinlər, baxın. Bəli, ümid edirik ki, problem tez zamanda həllini tapacaq dostlar. Sizə çatdıracaqlarımız isə hələlik bu qədər idi. Buyurun, sözü sizə veririk. Həqiqətən də acınacaqlı məqamdır. İnsanlar fəryad edir. Düşünürəm ki, 21-ci əsrdə Azərbaycanın özü də paytaxtına yaxın olan ərazidə, Türkan öyrə belə baxanda Bakıya yaxındır da, birazdan tam da birləşəcəklər də. Niyə belə bir problem yaşansın ki? Və tam da haqlıdırlar. Və baxın məsələyə, insanlar özləri, öz güclərinə, öz maliyyə hesablarına müəyyən bir addımlar atmağa cəhd göstəriblər, amma uğursuz alınıb və müraciət edirlər ki, bununla məşğul olan müvafiq qurum, yəni Azərsu, məsələ bir əncam çəksin və dəfələrlə müraciət ediblər, gəlib baxan olunub. Mən əminəm ki, bu qurumlar bizi izləyir və qısa zaman ərzində Türkiyədə yaşayan bu insanların bu çətin məsələlərini də həll edəcəklər. Yeri gəlmişkən, mövzunu bir daha təkrar edirik, qadınlar
yaxşı avtomobil idarə edir, yoxsa yox? Mənə də Aylin Məmmədova yazıb. Aylin xanım deyir ki, mənim fikrimcə qadınlar daha səliqəli idarə edirlər avtomobili. Əslində bu kimi, bu qəbildən olan fikirləri çox eşitdik. Hətta kişilər də belə mesaj yazdılar ki, bəli, qadınlar avtomobili daha səliqəli idarə edirlər. Biraz səliqə deyəndə mənə çatmır, nəyi nəzərdə tuturlarsa, səliqə necə ola bilər? Qaydalar, təhlükəsizlik qaydalarını riayət eləməklə sürmək, səliqəyi biraz nə səbəbim, gözümün qabağında maşın sürmə fonunda bir canlanma tapa bilmədi, ona görə soruşdum. 86-63 nömrəsində mesajımız var, tamaşaçımız deyir ki, hər işi yaxşı görən xanımlar necə olur ki, maşını yaxşı sürməsin? Məncə, hər işi diqqət etməlidir sadəcə. 66-84 nömrəsindən də mesajımız var. Demək, Yaşardı bizə yazan Gəncədən. Qadınlar maşını çox asta sürürlər. Bəzən də heç yol hərəkət qaydalarına məhəl qoymurlar. Sanki qadına mənə yol vermək borcunuzdur deyərək maşını getdiyi yerə düz qabağından əyləcini basır və tormuz edirlər. Bu da day demirlər ki, arxadan gələn bədbəxt neynəyəcək? Bax, belə bir mesajda təşəkkür edirik. Mən yenə deyirəm, əslində dəfələrlə bunu şahid olmuşam ki, tam səmimi deyirəm, qadın sürücünü görəndə bəzi kişi sürücülər sanki öz egolarını tətmin etmək üçün qadın sürücüləri sıxışdırmağa başlayırlar. Bilmirəm niyə. Ümid edirəm ki, bizim insanlarımız inkişaf edəcək, beyinlərində fikirlər inkişaf edəcək, bir dünyaya açacaqlar, pəncərələrini baxacaqlar, bir boylanacaqlar ki, görsünlər dünyada nə var, nə yox. Yeri gəlmişkən bir daha deyirəm ki, Verilişin canlı efir bölümü var və məsələ bu mövzu ilə bağlı efirimizin qonağı var. Kimdir qonaq? Bəli, gəldi əziz dostlarımız, zurnanın zil çaldığı yerə. Çünki az əvvəl bizim studiyamızda bir xanım vardı, mənim həmkarım. Daha bir xanım da gəldi bura. Redaktorumuz da qulağımızdadır xanım olaraq və mən biraz doğrusu bu tandemdə özümü tək hiss edirəm. Layihə rəhbərimiz xanım... xanımdır. Bəli. Ona görə də bəli, bəzi tamaşaçılarımız qonağımızı təqdim edək. Nəzəri və praktiki nəqliyyat üzrə ekspert İlahə Əhmədova bizimləndi. İlahə xanım, xoş gəlmisiniz, xoş gördük sizi. Xoş gördük, sabahınız xeyirli uğurlu olsun. Çox şad oldum ki, bugün bu mövzuya toxunmuşsunuz. Həqiqətən də bu çox aktual bir mövzudur. Çox çətinlik çəkdiyimiz. Nədə çətinlik çəkirsiniz? Çətinlik çəkdiyimiz, bəli, yeri gəlmişkən. Düzdür, sizin sözlərinizə biraz qüvvət olaraq vurğuluyum ki, xanım sürücüləri daha çox sıxışdırırlar. Hətta təlim zamanı belə, təlimdə xanım sürücünü görəndə yanımızda... Nə edirlər? Egolarını tətmin edirlər, yoxsa psixoloji cəhətdən demək istəyirlər ki, biz kişilər qədim dövrlərdə Mamontovuna çıxmışıq, qadınlar mağarada oturub, indi qadınlar niyə sükan arxasındadır? Baxın. Belə deyirlər çoxları. Görsünüz. Yenə bir xanım sürücü hazırlayırsınız başımıza bəla. Amma elə xanım sürücülərimiz var ki, 100 kişiyə fora verər. 100 kişidən yolda yaxşı sürürlər. Hı-hı. Bəli, avtomobili gözəl idarə edirlər. Amma bununla məsələ düzəlirmi? Elə xanımlarımız var ki, deyirsiniz də. Yəni elə xanımlarımız da var ki, daha çox dinləyir. Bax, kişilər heç qəza törətmir. Kişilər belə avtopilotda sürür. Əsəbləşirəm. Dostlar, yox, gəlin bir dənə sorğuya baxaq. Sorğu niyə maraqlıdır, deyim sizə. Görək ki, ATV-nin kamerasını, mikrofonunu, jurnalistini, operatorunu görəndə şəhər sakinləri, respondentlərimiz necə cavab verirlər? Gəlin baxaq, sizin də fikirlərinizi alacaq bu sorğu ilə bağlı. Sizcə xanımlar daha yaxşı maşın idarə edir, yoxsa bəylər? Xanımlar. Çünki onlar daha məsuliyyətli, yəni davranırlar. Bəylərə nisbətən. Bəli. Ətrafınızda maşın idarə edən xanım var? Çox, hələ. Yəni ki, görürəm ki, kişilərdən yaxşı, yəni onlar idarə edir özlərin. Hələ ki, bir xəta çıxmayıb onlardan. Xanımlar çox emosionaldır. Bir təhlükə görən kimi itirə bilərlər. Amma kişi xeylağı bu sahədə biraz yığcamdır və tez qərar verə bilir. Məncə, kişilər daha ciddi yanaşırlar sürməyə. Bəylər daha çox yol sükan arxasında daha çox olduğundan qəzaya da, yəni əsəb, stres, bu kimi hallar daha çox qarşı gəlmək olar. Yəni düşünürsünüz ki, bəylər xanımlardan daha çox maşın idarə elədiyinə görə onlar qəza yaradır? Bəli, bəli, bəli. Yəni diqqətsizlik olur, yorğun olurlar, stresli olurlar, yollarda tıxac daha çox olur. Yəni fikirləşirəm ki, bəylər daha çox yollarda olurlar. Belə baxanda fərqi yoxdur bəy ya xanım. Sadəcə olaraq qaydaları düzgün şəkildə bilmək mütləqdir. Ümumiyyətlə, bütün qəzaların səbəbi tələskənlikdir, diqqət pozulmuyor və s. Yəni, xanım oldu, bəy oldu, fərq etmir. Fərq etmir, əlbəttə ki. Qəzaların çoxunu hamısını eləyən bəylərdir. Orada qadınlara rast gəlmirik.
Qadınlarımız daha səbirlidir. Kişilər daha çox maşın sürdüyünə görə ən çox kişilər yəni avariya zad edirlər. Amma ki yəni çoxsu stereotiplərə görə düşünür ki, qadınlar yaradır. Bizə qadınlar da yaradır, kişilər də yaradır. O baxır təcrübəsinə. Əsasən qadınlar. Yəqin gücdən çox istifadə edirlər. Bəylər də ki əsasən telefonlardan çox istifadə edirlər. Çünki öz müşahidimdən görürəm bunu. Və sizcə təhlükəni daha çox bəylər yaradır yoxsa qadınlar? Qadınlar təzə sürəndə əlbəttə ki qadınlar. Bəylər içməsələr yaxşı olar. İçib rolda oturmasalar yaxşı olar. Yaranmadan kişiyə məxsus bir şeydir da maşın sürmək ona görə. Özünüz maşını idarə edirsiniz? Maşınım yoxdur, heç maşına həvəsim də yoxdur, fikrim də yoxdur. Qızım çox ehtiyatlı sürür. Ona görə fikirləşirəm ki qızım yaxşı sürür. Qızınız yaxşı sürür deyə düşünürsünüz ki qadınlar da belədir? Məncə ehtiyatlı da qorxur ki nəsə olar, nəfər olar. Bu olub, yəni çətin an yaşadıblar. Amma vallahi kişinin sürməyi daha yaxşıdır nəinki qadının. Məsələ budur ki, sorğunu alan xanım olsa da, doğrudan da bu sorğudan sonra bir azca təzyiqim aşağı düşdü. Doğrudan da göründü ki, insanlar obyektiv idilər. İlahi xanım, baxdınız sorğuya, sizin fikirlərinizi alaq. Nə düşünürsünüz sorğu barədə? Mənim fikrimcə, bu illərin təcrübəsindən həm nəzər dərslərini belə deyə, təbliğ etdiyimizdə də görürük ki, xanımlar daha məsuliyyətli davranırlar, nəzər dərslərinə belə qatılır, qaydaları, qanunları öyrənir və tətbiq edərək sürürlər. Amma bəylərimiz uşaqlıqdan ataya, babaya, qardaşa, əmiyə baxaraq öyrəndikləri üçün onlardan necə görüblərsə, o cür də davam edirlər, sağdan sola, soldan sağa, dönmə göstəricilərindən istifadə etmədən bu yolu bugün bura qədər gəldiyimdə o qədər şeyin şahidi oldum ki, hətta çəkib də paylaşdım ki, bir avtomobil sürücüsü xanım görmədim ki, yolu bu formada getsin. Zimeyka deyirlər də ona, ilan. Bəli, yol boyunca mən bəyləri gördüm ki, sağ zolaqdan keçir sol zolağa, soldan sağa süni tıxac yaradır və hətta dönmə göstəricilərindən istifadə etmədən ortalıqda qalır iki zolağın ortasında. Baxım görüm bu tərəf biraz tıxac gedirsə bu tərəfdən keçim, o tərəf gedirsə o tərəfdən keçim. İlahi xanım, aləmi gəl incəliyək məsələni xahiş edirəm. Əslində geniş mövzudur. Təhlükəsizlik və yaxşı maşın sürə bilmək. Bunlar ayrı-ayrı məsələlər olduğunu bilirik. Məsələn, biri var bu işi bacarır biri. Tutaq ki, bir dribling eləməyi bacarır. İndi ola bilsin dırnaq arası da bacarır. Burada bəy və xanımlara üzr istəyirəm. Sözü kəstim, mən fərq qoymuram. Təcrübəyə fərq qoyuram. Fərqi yoxdur. Xanım siz yoxsa yol gələndə bəydir. Təcrübə. Bir xeyli bəy görmüşsünüz ki, qaydaları pozublar. Amma ümumiyyətlə, neçə xanım görmüşsünüz ki, avtomobil sürür yolda? Bu kəmiyyət etibarından çox azdır xanımlar. Xeyr, 50-50-yə gördüm bugün. Yox, mən yanmıram 50-50-yə. Hətta olur ki, Bakıda... mən 5 sürücü keçir, 4-ünü xanım, 1-ini bəy görürəm. İndi zamanı gəlmişkən. Dəyişib, bəylərimiz də xanımların üzərinə işlərin çox hissəsini attığına mən görə deyirəm, de, avtomobil alıb xanımına verir. Yəni yanımıza gələn xanımların 90%-ini öz bəyləri gətirirlər dərslərə. Amma statistika onu demir ki, Azərbaycanda, daha doğrusu Bakıda müqayisədə çox böyük faiz kişilər hələ də sürücüdürlər, qadınlar daha azdırlar və bu kəmiyyət üzərindən baxanda təbii ki, daha çox qayda pozan kişi görürük, daha çox qəza törədən kişi görürük, amma Sərdar, bu demək ki, dəqiq datamız yoxdur. Gəl bunu məncədə etiraf edək. Yox, rəqəm rəqəmlərimiz var. Dəqiq deyil. Məncədə. Yoxdur dəqiq yəni, rəqəm ki, biz ondan bəylərə, üzr istəyirəm, bəylərin adına olan avtomobilləri xanımlar idarə edir deyə etibarnamə ilə əlbəttə xanımların daha az olduğu kimi də görsənə bilər. Bəs görür, şəhərdə görür yox. Yəni... Şəhərdə mən çox görürəm. Yeri gəlmişkən, gəlin məsələdən uzağa getməyək. Təcrübəli sürücü neçə ilə formalaşır və təcrübəli sürücünü ilk baxışda necə müəyyən etmək olar? Aha. Təcrübəli sürücülər daha çox qayda pozmadan, zolaq dəyişəndə belə saniyə söhbətləri var, sağ zolaqdan ötmə yox, yandan keçməni belə düzgün qaydada edirlər. Onu təcrübəyə əsaslanaraq. Amma təcrübəsiz sürücü sağdan 2-3 manevr edir və bu daha kobud qayda pozuntusu sayılır. Hətta avtoxuligan kimi də hansısa bir məsələlərə gəlib çıxa bilir. Neçə müddətdə formalaşır formalaşma bu təcrübə? Formalaşma müddəti hər kəsin fərdiyyatdan asılıdır, yəni fərdi şəkildən asılıdır. Ola bilər ki, elə bir insan var ki, 1 ilə, eləsi var 3 aya, eləsi var 5 ilə təcrübə toplaya bilmir. Yəni, qadınlar əsasən sizə müraciət edirlər təlimləri almağa. Ən tez bu təlimi qavrayan qadın neçə müddətdə bu işi öyrənib? Bu işi mi deyək, bu vərdişi mi deyək, qaydaları mı deyək? Bəli. Sürücülük vərdişdir də sonunda. Bəli, elə də böyük bir iş deyil. Sürücü də sükandır, iki dənə də orada pedal var da. Qavraması tam normal olan şəxslər 10 saatlıq, yəni 10 dərslik paketdən sonra normal öyrədən, öyrədəndən çox şey asılıdır. Və evdə də məşğul olan? Bəli, evdə də avtomobili var və öz avtomobilinə oturdu. Qardaş, yoldaş, bacı, ana, xala, bir nəfər, bir normal şəxs
əsəbi olmayan, agresiv olmayan. Adekvat. Yanında oturanda bir 10 gündə özü kimsə yanında oturaraq sürürsə, 5 gün eləsi var 5 gün. Eləsi var birbaşa təlimdən öz dükkan arxasında keçir. Heç yanında heç kimə də ehtiyac olmur. Nəzəri istəyəni tam şəkildə bilir, qavrayıb və təlimdə bunları tətbiq edib və öz avtomobilində artıq təcrübə toplamağa başlayır. Çünki bir dənə də maraqlı sualım var, amma qısa istəyərdim. Qadınlar sürətli avtomobil sürməyi sevirlərmi, yoxsa yox? Kişilərə nisbətən azdır. Adrenalin hissini yaşayırlar. Kişilərə nisbətən azdır. Amma bunu da vurğulayım ki, sözüm yadımdaykən, mən öz təcrübəmi əsaslanaraq deyərdim ki, yanımıza gələn bəylər 50-50-yədir. Yəni, xanımlar və bəylər eyni müraciətlər var. Mən şoka düşürəm bəzən ki, bəylər, hətta elə bəylər var, sükanı tutanda ələ əsir. 10-cu dərsdə hələ də əsə-əsə, qorxa-qorxa. Amma xanım var ki, 2-3-cü dərsdən o qədər. Yox, mən xanım olduğum üçün xanımların tərəfini saxlamıram. Yəni, o cür düşünülməsin. Həqiqətən də elə bəylərimiz var. Özlərinə də vurğulayıram. Bir daha sabah istəyirəz tamaşaçılarımız, siz görəyiniz reklam fasiləsində buradakı müzakirəni. Amma həmin istiliyinlə, həmin temperaturla davam edirik. Sizə sualım var, İlahi xanım, biraz da fərdi sualdır. Buyurun. Neçə dəfə qəza törətmişsiniz? Mən özüm şəxsən qəza törətməmişəm, bunu dövlət yol polisindən də ispatım var. Amma qəzaya düşmüşəm. Hansı ki, sürücülük vəsiqəsi olmayan 14-15 yaşında oğlan uşağı öz əmisinin, dayısının, kimisə avtomobilini götürərək sizin maşını vurub. Bəli, eniş düşərkən ayağını tormuza qoymağı bilməyən, yəni öyrənmək üçün götürüb və çıxıb yola, axşam qaranlıq vaxtı əks zolağa, qoşa xətti hətta, yəni 1.3 nişanlama xəttini kəsərək əks zolaqda avtomobilimi vurub. Hələ qaçırmasaydım, Allah uzaq eləsin, nələr olur. Neçə ildə avtomobil idarə edirsiniz? Artıq profesional şəkildə, yəni haradasa 17 ilə yaxındır. 17 ilə. İldə neçə dəfə cərimə olunursunuz təxminən? Cəriməm ancaq və ancaq son günlərdə 1-2 dayanma durma üçün gəlibdir. Bu da ki, vaxtında SMS-i göndərmədiyim üçün olubdur. Hə, parking məsələsində görə, aynanın cəriməsi. Bəli, parking məsələsində, dayanma durmanın qadağın olduğu yerlərdə deyil. Sadəcə parklanma məsələsində görə, işlərimizə görə bilirsiniz də, tələm tələsik olaraq. Yeri gəlmişkən, xanım sürücülərin yaralı yeri, dəfələrlə videolar görür, bunu da təqzib eləmək də mümkün deyil. Parking problemi var xanımların, çox ciddi şəkildə, xüsusilə də arxa-arxaya gəlib avtomobillərin arasında saxlama məsələsiniz. Bu mövzuda haqlısınız, həqiqətən də haqlısınız. Çünki onları öyrədən müəllimlərin özlərinə parklanma dərsi keçmək lazımdır çoxlarının. Bunu buradan vurgulayardım, dırnaq arası təlimçiləri. Sirri varmı o parklanmanın? Bəli, sirləri var. Sirləri var, qısa zaman ərzində. Bəli, mən onu şifayə olaraq da öyrədə bilərəm, buradan efir vasitəsi. Yox, öyrətməyin, niyə deyim? Qud dərslərinizə gəlsinlər, əziyyət çəksin. Bir məsələ var, tez-tez eşidirəm ki, deyirlər, avtomobilin qabaritlərini, ölçülərini hiss eləməlisən. Bax, o nə deməkdir? Qabaritləri hiss etmək üçün avtomobilin daxili qabaritləri var, bir də çox qabaritləri var. Daxildə oturan sürücü avtomobilin iç qabaritlərini o qədər böyük görür ki, xaricində sağda zolağın nə qədər yol var, solda nə qədər var, bunu hiss etmir. Bunun da sirləri var. Ki, sağ zolaqda nə qədər məsafə saxlamalıyam ki, sol zolaqda gələn avtomobillə ara məsafəm nə qədər ola? Bunu tələbələrim etiraf edə bilər ki, hamısını öyrədirik. Belə bir statistika varmı? Kişilərin ən çox bozduğu qaydalar, yol hərəkət qaydalarını və qadınları. Belə bir statistika varmı? Məsələn, haradasa uzaqdan bir qəza görürsünüz və o qəzanın, bəli, artıq bilirsiniz ki, bunu kişi törədib, yaxud bunu artıq qadın törədib. Tam şəkildə deməzdim, amma haradasa hiss olunur ki, yüksək qəzaların çox əzilmiş avtomobillər, bir neçə avtomobil qəzasına sürüklənmiş qəzalarda adətən yüksək sürət həddi olur. Bu da bəylərə məxsus olur. Yenə də xanımların etdiyi qəza çox sürətli halda olmur, yəni sürət həddinin yüksək olması ilə olmur deyə. Baxılır döngələrdə sağını gözləməmək, svetofor siqnalını pozmaq. Görəndə bardiorun üstündə arxa təkəri aşırmaq. Olur, olur, olur. Hamısı olur. Belə başa düşdüm ki, qadınlar sürəti sevmirlər, düzdürmü? Sevsələr də biraz çəkinirlər, qorxurlar və qanunları bildiklərinə görə
radara düşməkdən mi və yaxud da digər məsələlərdən biraz ehtiyat edirlər. İlahi xanım, gələn mesajlardan biri də... Hə, Sərdar, deyir, sürürəm, pulu nədir verəcəm, hə? Buna növbəti sualda ünvanlayar. Yox, sürücülərin səhərdən mənafiyini müdafiə edirsən. Kişi sürücülər məncə daha yaxşı bacardıqlarına görə bir yerdən sonra, çox özür istəyirəm, bunu adına da deyə bilərəm, insan biraz özündən çıxır, düşünür ki, mən hər şeyi bacararam. Qəzanın səbəbi bu olur. Bu, bacarıqsızlığı deyil, daha çox bacarıqlı olduğunu düşünür. Mən bunun tərəfində durmuram. Tam da razıyam ki, ən dəhşətli qəzaları kişilər törədirlər. Bu və ya digər səbəblərdən. Amma gələn mesajlardan, belə mesajlar da oxuduq az əvvəl ki, biz xanımların avtomobili magistrallarda elə şəhər daxil elə yollar var ki, orada sürətlə sürmək lazımdır. Çox yavaş idarə eləməkləri də qəzalara səbəb olur və yaxud da tıxac yaradır, əsəb yaradır. Avtomobili sürətli yollarda zatən tıxaclı yol deyil. Və məsələn, avtomagistral yollarda 110 sürət həddi yazılsa da, bəli, xanımlarımız daha az sürətlə sürür, bəylərimiz sürət həddini aşaraq 160-170 sürür, radarları yaza-yaza gedirlər. Keçənə bir xanım da sürürdü, 180 sürürdü tüm cərimələrdə. 50-dən aşaq 10 milyon əhalinin içində bir nəfər yazıq qadın çıxıb, daşlayırsınız onu. Bu qədər kişilər oyun çıxardır yollarda, səsimizi çıxardırıq. Aha, asla sürməyin fəsadları. 50-dən aşaq sürət həddi o yerdə qadağan olduğunu aşılayırıq hər dəfə və əgər 50-dən aşağı sürət həddi varsa, bu özü də cərimədir. Avtomagistrallardan danışıram, avtomobil yollarından danışıram və orada xanımları o sürətdə sürdüyünü mən görməmişəm 50-dən aşağı sürdüyünü, həqiqətən rastıma çıxmayıb, amma 60-70-110-luq yollarda sürdüklərini görürük, hətta sol kənar zolaqda bu cür sürdüklərinə də rastı gəlmişəm, amma çox tək hallarda. Yəni, söyleyim ki, çox tək hallarda, nadir hallarda. Bəylər də var o cür, yolun sağ tərəfi ilə çox üzr istəmək vasitəsi ilə yanında olan xanıma diqqəti yayınır. Və telefona mesajlaşmağa, görüntüdən gözümüzün şahidi oluruq. Çünki bir avtomobil önündə və sağında gedirsə, güzgüsünü düzgün quraşdırıbsa, siz o avtomobilin sürücüsünü görə bilirsiniz. Yəni, bu kimsələr var. Bir məsələ var. Möhtəşəm açıqlamalar gəlir. Baxın, bəli, gözəl açıqlamalar gəlir. Bir sualım olacaq. Əslində, biz xarici ölkələri gedəndə çox yaşlı insanların, qadın və kişi fərq etmir, sürücü kimi fəaliyyət göstərdiyini görürük. Yəni, özü oturur öz avtomobilinə, özü sürür. Baxırsan ki, o bir dənə söz var ya, toz tökülür adamdan. 90 yaşı var, 85 yaşı var, avtomobil idarə edir. Azərbaycanda isə biz bunu şahidə oluruq. Sürücü biraz yaşlıdırsa, manevr imkanları kütləşir, ya sürmə siqnalın üstündə kimsə arxada az qala oturub da artıq siqnalı verir, qarşıdakı o day-day, daha çox daylar olur, o yaşlı qadın görməmişik sürücü, yaşlı, bildiniz də? Bəli, çox azdır. Day eşitmir, görmür, güzgülər yoxdur, bir kör zonaya düşüb də yoxdur. Yaşlı kişilər və qadınlar təxminən eyni sürürlər maşını. Görməmişəm, bir yaşlı qadın, ona görə də görməyəm. Yox, yaşlı kişilər və sürücülük üçün yaş həddi hara qədər, yəni ki, bildinizdə, yəni yolda qəzalar baş verməsin, tıxacılar baş verməsin, bəlkə birinin ölüsü var, siqnalı verir ki, ayda-ayda çəkil, gedməliyəm, gecikirəm, bəlkə biri doğuşa getir. Heç vaxt öyrənmək heç vaxt gec deyil, amma şəxs özü özünə əvvəlcə güvənməlidir. Görmə qabiliyyətinə... Mən 50 ildir deyil, maşın sürürəm, sən nə danışırsan? Hər 2 ildən bir ona görə də hansısa bir yaş həddi ki var, məsələn, 70 yaşı tamam olmuş şəxslər artıq 2 ildən bir, belə deyək də, sürücülü vəsiqəsini dəyişməli və dəyişərkən tibbi araş almalıdırlar. Tibbi araşda artıq onun gözünün görməsi, qulağının eşitməsi və s. kimi şeylər qeyd olunur. Bunu vurgulayım. Və onlar mənə elə gəlir ki, özləri həkimlərdən keçsələr, həm özləri üçün xeyirdir, özləri üçün. Ki, görüm, həqiqətən də görmə qabiliyyətim necədir mənim? Mən yola çıxa bilərəmmi? Etdiyim qəzada öz yaxınım hansısa bir taksinin içərisində həlak ola bilərmi? Yəni, bunu düşünərək yola çıxmalıdırlar. Və mən vurgulayım ki, yəni, hər yaş həddində bizə müraciət eləyənlər olur, amma yaşı çox, belə deyək, 60 yaşdan yuxarı olanlar olsa, özümüz də tibbi araş istəyirik, bunu tələb edirik. Neçə vaxt öyrədirsiniz? 10 dərs dediniz, düzdür? 10 dərslik, bəli, proqram paketimiz 10 dərslikdir, normal qavraması olan şəxslər yekunlaşdırıb öz avtomobilinə keçə bilir. 16 yaşından da müraciət edə bilərlər? 16 yaşından, bəli, sürmə təlimlərinə profesional qaydada başlaya bilərlər, amma 18 yaşı tamam olmadan müstəqil sürmə, sürücülü vəsiqəsini əldə etmək mümkün deyil. Bəs dərslərdə qavrama baxımından elə bir fərq varmı kişilər və qadınlar arasında ki, daha tez götürür? Ümumi faizdən söhbət edir, istisnalar öz yerində. Yox, xanımlardım, mən yenə deyirəm, öz təcrübəmə görə mən şokda qalmışam, bayaq da onu vurguladım ki, mən elə bilirdim ki,
bəylər daha tez qavrıyır. İndi bir Əsən bəy görmüsünüz bir adada dediniz. Bir olmayıb da, yox, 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 bir deməyin. Çünki bəlkə mən... kişilər daha məsuliyyətsiz yanaşır. Ola bilər, fikirləşəcək, öyrənəcəm da, bir sürə-sürə öyrənəcəm da. Məncə kişilərdə o əminlik hissi var axı. Belə bir şey öyrənəcəm. Deyirik, gülürük, danışırıq, mən də düşmüşəm bu atmosferi. Amma doğrudan da kənara çıxanda, baxın, indi az əvvəl reklam fasiləsində operatorlarımız da bir ağızdan eniş edi. Küçəyə də çırıq eniş edirlər ki, qadınlar avtomobil sürəndə bu problemləri yaradılar. Yenə qadın, yenə qız, bax o 100% qadın olacaq. Qabaqda gedib deyirik ki, məsəl üçün, mən əminəm ki, o qadın sürür. Çünki aha, məsələn, gəlirsiniz, görürsünüz kişidir. Gəlib görürük qadındır. Bu reallıq varkən, məsələn, yox, bu bizim ekranımızdan insanlar. Kişilərdir də onu sürənlər. Səhərdən axşama qədər sürürlər, axşamdan səhərə qədər. Sürməsiniz. Onlar gec-tez bir təndirə düşməlidirlər. 8 saatlıq iş rejimi tamamlandı. Sürmə artıq qadağandır. Yəni bu qanundur. Xahiş edirəm. Əgər o qaydalara riayət etmirsə və 8 saatdan daha çox işləyirsə, o mənim problemim deyil. Yox, təbii, heç birimiz problemi deyil. O sənin də problemin deyil. Amma bu qadın kişi problemi deyil. Cəmiyyətin problemi deyil. O fərdi problemdir. Özü bəli. O fərdi problemdir. Və daha sonra bax da məsələ nədir? Biz nə görürük? Əvvəl yadınıza gəlirsə, təlimçilərin belə bir sözü var idi. Deyirdilər, fərqi yoxdur, oğlan olaydı, yeni sürücü, təcrübəsi sürücü, yaxud xanım olaydı, bəy ya xanım. Deyirdi, 07 avtomobilini görürsənsə ondan qaç, onu burax, qoy getsin. Görürsən ki, sənə arxadan işıq miqatlayır nədir? Azərbaycan dilində geri gəl. İşıq siqnalının işarə verir, işıq siqnalı verir. Ay, Allah, ürəyim çəkildi. İşıq siqnalının işarə verir. Yaxın işıq, uzaq işıqa keçmə, uzaq işıqa yaxın işıqa keçmə. İşıq siqnalıma daha çox pavrodik deyirlər də, onlara deyilmir mi? Dövmə göstəriciləridir Azərbaycan dilində, dövmə siqnalları, dövmə göstəriciləri. Bəli, bax görürsünüz, bir dənə söz demək istəyirəm, cümlə uzanır. Siqnalıdır Azərbaycan dilində. Bax onu deyirəm ki, gördün ki, deyir, arxadan sənə işıq siqnalı verirsə, 07, burax onu geçsin. İndi onu priuslar üçün deyirlər, deyir, priusu gördünsə, çəkil yoldan. İmkanı var, ağaca dırmaş. Siz dua oxuyuruq. Dua oxuyursunuz. Mən təlim zamanı prius sürücülərin bəlkə 100-150-sindən birinin bizə belə deyək də, sıxlıq yarananda, nəsə bir, belə deyək də, nəsə yarananda belə etik davrandığını görürəm. Nə maraq, neyin illər? Neyin illər? Biraz da sıxırlar, qarşıva keçib riski-riski tormuzlar atırlar, yəni əyləşdən. Ki, arxadan vurulsun, çünki onsuz da zaten arxası vuruqdur, sizdən gözləyir ki, siz onu vurasınız, təmin edəsiniz. Bu olsun. Bəli, o qədər şeylə rastlayırıq ki, çox, yəni təkcə bu priuslara aid deyil, belə deyərdim ki, çox, yəni, var, yəni, bu cür sürücülər çox təəssüf edirəm ki, yəni, mən efir vasitəsindən bəlkə də müraciət edib xahiş edərdim ki, təkcə təlimə deyil, təkcə xanım sürücülərə deyil, hamı bir-birinə qarşı sürücülü mədəniyyətini göstərsin. Sürücülü mədəniyyətini göstərsin. Vicdanlı, gördüm, baba, biz bilmirik. Yəni, bizdə sürücülü mədəniyyəti çox az, yəni, çox azdır. Bax, belə bir təzik göstərəsən. Çox dəhşət təlimdə də biri ola mənim kimi. Düşə o avtomobildən, çıxı o Priusun qabağına, bir dənə orada şov proqram göstərə, onda mən baxaram. Bəlkə də edərdik, amma tələbənin, belə deyək də, şoka düşməməsi, tələbə biraz özünü itirməməsi, qəza törətməməsi üçün müəllim sakit davranmağa məcburdur. İlahi xanım, çatdığı proqramının sonuna çox qısaca cavab verərdiniz. Təlimçi maşının içi də ənənəvi maşın kimdir, yoxsa orada sizin də ayrıca pedalınız olur? Ayrıca əyləc torumuz, bəli, pedalımız var, əyləcimiz var, yəni bu torumuz pedalını çoxlara əyləc kimi deyə tanımırlar, onu da qoy vurgulayıb. Bəli, ayrıca var, əlavə kör nöqtələr üçün güzgülərimiz var, daha bir əlavə sağ tərəfdə güzgümüz olmalıdır, T şəkli ilə, yəni təlim işarəsi ilə və bu da qanun pozuntusu çox rastlayırıq təlim avtomobillərində tək tərəfli təlim işarəsini vururlar, sağdan vurulmalıdır, məsələn, önə və arxaya eyni məsafədən tək solda və yaxud tək arxada, ya tək qabaqda görürük. Bunlar da ayrı-ayrı bir məsələlərdir ki, o...
Təşəkkür edirəm. Nə yaxşı varsınız. Tam səmimi deyirəm. Nə yaxşı sizin kimi savadlı təlimçilərimiz var, sürücülərimiz var və sizin yanınıza gələn cinsindən, dinindən, siyasi baxışından, saçının rəngindən, gözünün rəngindən asılı olmayaraq hər kəsə doğru, düzgün qaydaları başa salırsınız, öyrədirsiniz və sükan arxasında özünü yolda necə davranmalı olmasını öyrədirsiniz. Çox vacibdir, minnətdarıq gəldiyiniz üçün. Biz təkcə sürməyi öyrətmirik. Həm təhlükəsinin əsaslarını, həm nəzəri bilikləri, həm psixoloji dəstək, həm də praktiki. Yəni, hamı bir arada olmalıdır ki, təlim zamanı ki, şəxs öz avtomobilinə keçdikdən sonra digər problemləri yaşayıb qəzaya düşməsin. Təşəkkür edirəm, Ayxan xanım. Minnətdarıq sizə. Təşəkkür edirəm mən sizə işıqlandırdığınız üçün və çağırdığınız üçün. Minnətdar. Əziz dostlar, mənim sözüm bitdi burada və bir təşəkkürümü eləyib verilişə də son veririk. Təşəkkürüm Rodrigo Geyim mağazaları şəbəkəsindədir. Siz də hazırda ekranda görəcəyiniz ünvana yaxınlaşıb. Rodrigo-dan geyinə bilərsiniz şəhərdə və bir neçə ünvanda var, Sumqayıtda da var. Gedin, geyin, əmin olun ki, bəyənəcəksiniz və sonda siz də təşəkkür edəcəksiniz. Sabah yenidən görüşəcəyik. Salamat qalın. Mən isə öz növbəmdə, bax xanımlar, deyirəm sizə, gedirsiniz Memar Əcəmi metrostansiyasının yaxınlığında yerləşən Podium Park dükanına. Qəşəng yay-yaz kolleksiyası gəlib. Açığı hər həftədə o kolleksiya yenilənir. Qiymətlər də çox münasibdir. Gedin, elə yaya gözəl bir əlbisələr alın özünüz üçün ki, küçəyə çıxanda da bütün yol hərəkəti dayansın sizin gözəlliyinizin qarşısında. Və bizim yaxın dostumuz və baş sponsorumuz var, Final Çaydır. Xüsusi təşəkkürümüzü bildiririk. 30 ildir ki, həyatımızda olan Final Çay öz keyfiyyətini qorumaqla bir klassikaya çevrilmiş və ölkəmizin bütün bölgələrində sevilərək içilməkdədir. İllərdir dəyişməyən keyfiyyəti və dadı ilə Final Çay doğrudan da klassik olmağa layiqdir. İllər ötsə də insanlar və məkanlar dəyişsə də Final Çay ilk günkü keyfiyyətini, orijinallığını, ləzzətini və təbiliyini qoruya bilib süfrələrə dad qatan. Özəl günlərimizdə, söhbətlərimizə sirdaş olan və ölkəmizin bütün bölgələrində sevilər içilən Final Çay, öz dolğun bergamot ətri və dadı ilə çay sevərlərə fərqli hisslər yaşadan yeni ultra Earl Grey çeşidini təqdim edir. Təbii bergamot ətri çaya xüsusi qeyri-adi xoş ətir və dad verməklə yanaşı, nostaljanlar yaşadır Final Çay, o bir klasikadır. Önünüzə yaxşı baxın, yolda əsəbləşməyin, görürsünüz kimsə oradan sizə arxadan işıq verir, buraxın, geçsin, tək ki özünüz sağ salamat mənzil başına çatasınız. Baş sponsor Final Çayı.